Xəbərin var verilişinin sponsoru Evin Az. Ay sabahın xeyir olsun İsa. Belə sabahın xeyir. Necəsən? Çox sağ ol. Sən necəsən? Mən də yaxşıyam. Əlbəttə ki, yaxşı olmamaq deyə bir ehtimalım yoxdur. Çünki bugün yenə söz verdiyimiz kimi gəlmişik. Tamaşaçıların qarşısındayıq. Hər birinizi salamlayıram. Çox əziz tamaşaçılarımız. Bəli, hər birinizin sabahı xeyirli, uğurlu olsun. Mən əminəm ki, yenə səhər tezdən oyanıb televiziya qarşısına keçib kanal S-ə baxırsınızsa və efirdə xəbərin var verilişidirsə, əmin olun ki, mən İsa və həmkarım Elyar çalışacaq ki, bugün səhər tezdən əhvalınız, əhval ruhiyyəniz yüksəyə köklənsin, bol pozitiv enerji sizə ötürməyə çalışacağıq və bunun üçün ən maraqlı xəbərləri, ən müzakirə olunan mövzuları və sözün əsl mənasında sizin sevdiyiniz bir qonaq bugün bizim yanımızda olacaq. Bəli, qonağımıza, mövzularımıza qoşulmaq istəyirsinizsə, qonağımıza suallar vermək istəyirsinizsə, əlbəttə ki, bilirsiniz onsuz nömrələrimizi, amma bəlkə də ola bilər ki, İsa, yenə də tamaşaçımız ola bilər ki, ilk dəfədir oturur, baxır. Bax, elə sizi salamlayıram. Əgər bizimlə canlı bağlantı yaratmaq istəyirsinizsə, hal-hazırda, bax, burada aşağıda nömrələr yazılıb, 562-21-23 bizim qaynar xəttimizdir. Zəng eləyib, canlı-canlı bizimlə telefon bağlantısı yarada bilərsiniz. Bəli, mən düşünürəm ki, bugün səhər durmuşuq yuxudan və görürük, artıq sanki bir yay abu havasıdır. Evdən çıxanda artıq... Əsr yazın havasıdır, yaz havasıdır. Günəşin istisini hiss etdim. Nəinki günəşi artıq gördüm, artıq günəşi hiss etmək olur. Yəni, bildiyin o istiliyi artıq var Bakımızda. Düzdür, bölgələrimizdə mən xəbərləri oxuyuram, görürəm, Şahdağa 48 santi qar yağıb, bölgələrdə Qubada qardır. Yəni, bəzi bölgələrimizdə hələ də qar yağır, amma Paytaxt Bakıda bildiyiniz yay abu havasıdır. Bunu Elyardan da görmək olur. Elyar ilk dəfə qışdan sonra qısa qolu ilə efirə gəlir. Çünki havanı hiss elədim. Dünən açığı axşam hiss elədim havanı. Çünki normalda gündüzlər, məsələn, günəş çıxırdısa, axşam elə bir soyuq olurdu ki, məcbur əynimizi qalın geyinirdik. Amma səhər-səhər pəncərəni açdım. Gördüm bir dənə əsr yazın o qoxusu bəli, gəlir bununla. Dedim, yox, bugün hava möhtəşəmdir. Yerimizi dəyişmişik də, normalda mən qol uzun geyinirdim, sən qol gedək geyinirdin. İndi... Mən üstünə sağlıq, biraz hiss edirəm xəstələnmək ərəfəsindəyəm, biləm, gedib gəlir deyənə məcburən bu günləri dedim, yox, qoy biraz hələ özümü qoruyum, nəzi geyimlərə keçməyim, mütləq ona görə fikirləşdim ki... Sən lazımsan bura, sən olmasan, neyin yəri biz burada, Aysa, neyin yəri? Bu arada səs rejissorumuz bayramdan da xahiş edirəm. Mümkünsə fona bir mahnı versin, yüngül bir mahnı belə gözəl mahnı seçir. Bayram xüsusi olaraq mahnı seçir bizim üçün, tamam. Bayramın zaman... zövqünə heç bir şübhəm yoxdur, çünki həqiqətən də elə bir mahnılar səhər-səhər bizə bir enerji dolu bir mahnı təqdim edir ki, mən əminəm ki, bizimlə birlikdə tamaşaçılar da əylənirlər. Amma İsa, amma və lakin bu gün çox maraqlı mövzularımız var. Buna heç şübhəm də yoxdur. Olunur, dünəndən müzakirə olunurlar. Özür də biz çalışırıq ki, biz onsuz gündəlik verilişimiz olduğu üçün biz ən son xəbərləri artıq tamaşaçılara təqdim edirik. Amma biz yenə də axtarırıq, tapırıq, nələrsə ortalığa çıxarırıq ki, sabah səhər-səhər tamaşaçılara həmin xəbərləri təqdim edək. Nə tapmısan, mənə maraqlıdır. Görək, hansı xəbərlər var. Nə tapmısan, yox. Nə qədər xəbərlər tapmısandır. Başlayaq. Əslində, hansı xəbərlə başlamaq istəyərdim? Düzdür, bu görüntünü təqdim etmək gec oldu. Çünki mən efirə 2 dəqiqə qalmış bu xəbəri gördüm səhifədə. Mən bunu artıq bizim rejissor heyətinə təqdim edə bilmədim. Mən istəyirəm onu telefonla göstərim. Yaxından göstərək. Baxın, bu müğənni, əməkdar artisti Səlim Abbasovdan söhbət gedir. Onun geyimi. Yaxından göstəririksə, imkan varsa, dostlar. Səlimin demək, İsa, bax, görürsən, burada ayaqqabısının biri ağdır, biri qaradır. Görürsən, mən bunun rəylərinə baxdım. Mən sən görmüsən, bunun yoxsa yox, təzə xəbərdir. Xeyli müzakirə olundu. Bir növ Eza Seyidcahana təkrarlayır dedilər. Çünki Eza Seyidcahan da bir neçə illər bundan qabaq belə bir tərzdə efirə çıxmışdı. Səlim, bilirsiniz ki, qonşu kanallar MTV-də veriliş aparır və bu geyimi, yəni bu ayaqqabı, bu seçim biraz gülüş obyektinə çevrildi, lağ elədilər hətta deyərdim Səlimə.
belə bir rəylər yazdılar. Yəni sən nə düşünürsən bir əməkdar artistin bu tərzdə? Yox, ulaq eləyəcək bir şey yoxdur. Yəni burada indi sənət adamıdır, artistdir, nəsə fərqli eləmək istəyib, düşünürəm etmək istəyib indi edib. Amma mən düşünürəm bu çox köhnəlmiş bir üslubdur artıq. Yəni taybatay yəni. Ayaqqabılar geyinmək falan. Nə bilim, mənə görə köhnəlmiş bir şeydir və heç bir qram marağımı cəlb etmədi indi sən deyəndə. Yəni maraqlı nəsə diqqət çəkməyə çalışıb bəlkə də. Maraqlı nəsə etmək istəyirsə, hə. Məncə bunun üçün düşünən beyinlər olmalıdır, düşünməlidir. Bunun üçün beyin lazım deyil bunu düşünməyə. Mənə belə gəlir. Yəni taybat ayaqqabını bunu şəhərdə də geyinənlər. Cizgi filmlərdən görmüşük biz də. Mən Sovet dövründən danışıram da, Sovet cizgi filmlərindən də söhbət edirəm. Yəni bu mənə görə yenilik deyil. Yəni bunu niyə edibsə, mən bu müzakirə üçün edirəm. Əslində müzakirə üçün bəlkə də çalışıb ki, müzakirə olunsun. Diqqət çəksin ki, hə Səlim harda necə geyinib bu geyimi ki, bəlkə də verilişi baxımından da eləyə bilər, bəlkə də öz reytinq üçün də eləyə bilər. Amma mən düşünürəm ki, Səlim dostumuzdur, amma yaraşdırmadım belə bir addım. Sən də hamıya dostumuzdur deyirsən. Hardan dostun oldu? Dostumuzdur da, İsa da. Tanışımızdır, dostumuzdur. Tanışımız... Sən niyə dostluq eləmirsən bu show biznesdə? Yox, dostumuz, dost ayrı mənadır. Yəni dostumuz deyil axı. Yox, mənə görə dostdur. Çünki biz Səlimlə dəfələrlə oturmuşuq, çörək kəsmişik. Yəni? Çörək kəsmişsən, dost oldu. Yox, dostluq sözü ayısı. Dərinliyə getsək, dostluq anlayışı başqadır. Mən bunu hər dəfə demişəm. Ver bu mahnını, bayram, səs ver bu mahnıya. İndi bu qəllər gəlmədən özümüz mü dalaşaq? Dost anlayışı mənim üçün başqa bir şeydir. Mən onu qatmam. Yəni dostumuzdur, dostumuzdur. Mən səni 6-7 ildir tanıyıram. 6-7 ildir biz bir yerdə çeyin-çeyinə çalışırıq. Mən hələ 10 dəfə səni indiyənə kimi Səlimlə bir yerdə görməmişəm. Bu 7-6 il ərzində. Necə dostun oldu da onu bilmirəm. Tam. İndi dostundursa dostumuz deyil. Sadəcə həmkarımız ola bilər. Eyni sferada çalışa bilərik. Dostumuz deyil də. Yəni hamıya dostumuz deməyək. Şok. İsa Elyarda səhv axtardı. Yox, səhv axtarmadı. Mən fikir verirəm, sən kimdən danışırıq, hamıya dostumuz deyirsən. Xətirlərinə demək istəmirəm, İsa. Bax, mənim bir dənə xasiyyətim var. Gəl belə bir şey deyim. Yox, gəl belə bir şey deyim. Mən dost anlayışı tamam başqa bir anlayışdır. Mənə görə. Mən hər adama o sözü demirəm. Elə müqayənə var ki, onu müzakirə eləyəndə, mən deyirəm ki, salam əleyküm var, başqa. Amma məsəl üçün elə sənətçilər var ki, həqiqətən də onlarla bizim yaxın bir münasibət olub. Mən onu yaxın bildiyimdən dost deyirəm. Amma mənə görə dost anlayışı başqadır, bunu özün də bilirsən. Yəni bunu demək ehtiyac yoxdur. Hətta tamaşaçılar belə bilir. Hər dəfə mən deyirəm, mənim 2 dənə yaxın dostum, qardaşım var. Qardaş sözü var. Prosta dostumuzdur sözü artıq şaxələnir. Başa düşdün? Yəni dostumdur, qardaşım demədim ki, dostumuzdur. Yəni dostumuz anlayışında. Başa düşdünmü? Çox da bu mövzu dərinliyə getmir məncə düşünürəm. Məncə də. Ona görə də davam eləyək. Başqa xəbərə düşünürəm. Hə? Məncə başqa xəbərə keçək. Keçək başqa xəbərə çünki sadəcə daha maraqlı məncə xəbərlər olmamış olmaz. Hətta sənə bir söz deyim, Səlimlə bağlı bir şey deyim sənə. İndi yadıma düşdü. Bilirsən ki, pandemiya dönəmində Səlimin, düzdür, Allah heç kəsə arzulamıram belə bir faciəni, valideynlərini həmin dönəmdə itirməsi. Allah rəhmət eləsin hər iki valideyninə, sənin anana da. Məsələ ondadır ki, çox adamla mesajlar göndərdi, belə statuslar paylaşdı. Həmin dönəmdə karantin idi, bilirsən ki, heç kəs evdən çıxmırdı. Yas mərasimi olanda belə öz yaxınların belə dünyasında yaşayırdı, gedə bilmirdi. Bəli, 6-7 yıl gedirdi. Və sən demə, uzun müddət sonra karantindən nə qədər vaxt keçmişdi, artıq 2-3 il keçmişdi, amma Səlim ümumiyyətlə üzə gəlməmişdi. Təsadüfən qonşu kanalların birində, elə Space televiziyasında çalışanda, orada rastlaşdıq. Mənə qarşı əməli başdı, o kinini göstərdi ki, sən deyir, gəlmədim mən valideynlərimin yasına, belə. Əslində, onu da ərki çatdığına o söz dedi. Çünki yenə deyirəm, yəni dostluq olubdur. Dedim ki, Səlim, həmin dönəmdə karantin idi, yazmışam da hətta sənə, zəng etmişəm, bəli, məsələ, telefonlara cavab verməmişəm. Hətta neçə deyirəm, yerdə hətta paylaşımların altından belə başsağlığı vermişəm, şəxsinə də yazmışam. Bax, belə bir incikliyi olmuşdu. Həmin ərəfədə çox adam incidi, xatırlayıram. Yəni, bir neçə nəfərin tanımışlardan valideyni dünyasını dəyişdi. Eyni hadisə yaşandı, incəyənlər çox oldu. Qınamıram, bəlkə də umublar, bəlkə də düşünürlər, gələ bilərik, gəlməmişik. Amma o özü də bilirdi, hər kəs bilirdi ki, həmin dönəmdə heç kəs çıxa bilmirdi. Evində xəstəsi olanlar var, ən azından qorxu var da. İnsan qorxur ki, nəsə bir başqa bir problemlə üzləşə. Bax, belə bir məsələ olmuşdu. Nəysə,
Keçək digər xəbərə, seriallardan danışmaq istəyirəm. Çünki bu ən yaralı mövzudur. Tamaşaçılar da bilir ki, biz hər dəfə... Firəngiz Mütəllimovanın fikirlərini deyərsən. Bəli, bəli, bəli. Mənim çox sevdiyim aktrisadır. Çox dəyər verirəm bizim xalq artistimiz Firəngiz Mütəllimovaya. Azərbaycan seriallarını tənqid edib Firəngiz xanım. Yenilik deyil, aha. Aktrisa bu haqda Göstəri radio proqramında fikirlərini səsləndirib, o seriallara çəkilməməsinin səbəbini açıqlayıb. Bəzən mənə iradlar gəlirdi. Məni bəzi serial və tamaşalarda görmək istəmirdilər. Buna çox xoş, bunu çox xoş qəbul edirdim. Deyirdim ki, gör məni nə qədər çox istəyirlər o tərəzi məsələsi. Tənqidi çox gözəl qəbul edirəm. Son zamanlar çəkilən seriallar bir-birinə çox oxşayır. Orada çəkilən yeni aktyorlar, simalardır. Yəni, mən seriallarla ümumiyyətlə işlərimi bitirmişəm. O vaxt o serialı çəkilərəm ki, tarixi bir əsər, ciddi çəkiliş olsun. Son zamanlar çəkilən seriallar mənə cılız gəlir. Yeni serialları izləmirəm, baxmıram və mənə heç maraqlı belə deyil. Biz bunun nəyini müzakirə edək, Eliyar? Yəni, əslində, Firəngiz xanım deyilməli olan hər şey deyib, müzakirə olunanları da biz aylardır efirdə müzakirə edirik. Yəni, burada yeni bu əslində şey nədir isə, tamaşaçılar da hər zaman Firəngiz xanım efirlərdə çox eyni zamanda seriallarda görmək istəyirlər. Hansı ki, biz Firəngiz xanımı çox nadir hallarda efirlərdə görərik. Çünki bilirsən ki, səhhətində müəyyən problemlər var idi, uzun illərdir bununla mübarizə aparırdı. Və seriala çəkilməməsində səbəb budur. Əslində, seriala lazım olan bir aktrisadır. Hansı ki, biz digər ölkələrin seriallarına, filmlərinə baxsaq, orada da yaşlı nəsil aktyorlar var ki, onlar hər zaman ən qaymaq, ən çox reytingli seriallarda rol alırlar. Amma bizim bu cür aktrisalarımız qalıblar kənarda. Mən Fəxrəddin Manafovundan tutmuş Firəngiz Mütəllimov. Kimlər heç bir seriallarda çəkilmir? Mən Firəngiz xanım sözün əsli mənasında çox sevirəm. Bizim dəyərlimizdir, bizim əzizimizdir. Yəni, onu mən düşünürəm, hər kəs sevir. Amma o da bir seriala çəkirdiyi, Bacanaqları idi, belə bir komediya seriallı. Səhv eləməmsə, orada rol alırdı da. Yəni, o serial da belə bir göstərici deyildi. Yəni, komediya janrında yəni, bir serial. Yəni, elə bir serial deyildi. Yəni, Firəngiz xanım orada Möhtəşəm Yüzildən falan danışır. Elə bir filmdən danışır ki, dünyanın 40 dilinə, 50 dilinə tərcümə olunur. Hətta Rusiyada belə o filmə baxıb Türk tarixini öyrənənlər var. O filmdən sonra Türkiyə turist axını bütün dünyadan gəlib. Yəni, elə bir serialdır. Yəni, onun bənzəri yoxdur. Yəni, özü də rol aldığı Bacanaqlar... Sən bəyənmədin o serialda onun hansı, rolunu, Bacanaqlar serialında? Hansı ki, həmin dönəmlədə bilirsən, Bacanaqlar çox reytingli serialıydı. Mən Firəngiz xanımı bəyənirəm. Firəngiz xanım hardadırsa, peşəkarlığı ora daşıyır. O ayrı məsələ. Amma Bacanaqlar serialı, komediya serialı. Yəni, o da bir göstərici, bir vahid olan serial deyildir. Yəni, demək istəyirsən, Bacanaqlarda çəkilir, yəni, onların adi sponsorlarını mənim yadıma düşür. Onların sponsorları bir kalbasa şirkəti idi. Daha o kalbasa ilə az qalırdılar serialın ortasında bir şov göstərsinlər, hokka göstərsinlər. Yəni, Sən demək istəyirsən ki, Möhtəşəm Yüzyıl kimi serialı nümunə çəkib, Bacanaqlar kimi serialda rol almağı uyğun gəlmir. Əlbəttə uyğun gəlmir. Əlbəttə, amma o zamanlar da normal seriallar çəkilmirdi. Düşün, həmin dönəmlərdə ancaq komediya janrında seriallar çəkilmirdi. Mən qınamıram. Hər kəsə pul lazımdır. Hər kəs çalışdığı işə görə məvacib alır. Mən əminəm, o serialda Firəngiz xanım heç də az qanarar almayıb. Bundan başqa tanışdığı var, aktyor heyəti var falan başa düşürəm. Nəsə, çox mən düşünürəm, bunu müzakirə etməyək. Tamaşaçılar da yəqin anladı, mən sözümün canı ümumiyyətlə nədir. Firəngiz xanımı yenə deyirəm, sevirəm, əzizimizdir, dəyərlimizdir. Allah ona can sağlığı versin, onu çox sevirik. Amin, amin. Mən istəyirəm bu dəfə danışaq. Bugündən sonra bu xəbərləri az-az müdələ danışdım. Mən diqqətimi çəkdi, o bir qalmaqal diqqətimi çəkdi. Yenə də Manaf Ağayev orada gedib bir xilaskar rolunda, barışdırıcı rolunda, Aşıq Mübarizlə Pünhan Piriyev qalmaqalını mən izlədim. Sosial şəbəkədə əvvəlcə izlədim, düşündüm, Allahım, türklər demiş, nələr oluyor, nələr var, verir, onlar keçdilər kamer önünə. Çox ucuz bir, belə deyim də, ucuz qalmaqalı idi və ömrü də bir gün çəkdi. Əslində, sözünə qüvvət,
Mən heç bu mövzunu müzakirə etmək istəmirəm. Xatırlayırsanız, dünən biz bu haqda özümüzlə danışdıq ki, bu haqda danışmayaq. Bunlar haqqında danışmayaq. Niyə? Çünki bu dava haqqında... Yox, dünən nəyə barışmamışdılar, ona görə danışmaq istəmirdim. Bir gün çəkdik. Mən deyərdim ki, düzdür, səs-küy yaratmağı bacardılar. Hətta məndən də dünən getdim bir neçə məkanda, onlar soruşdular ki, yəni, bunlar niyə belə eləyir? Və o söz deyib də dalınca müəyyən efirə etika uyğun olmayan sözlər deyir. Hətta izləyicilər belə, tamaşaçılar belə onlar haqqında elə danışır. Mən yaraşdırmadım. Efirdə danışmadılar axı onları, sosial mediada danışdılar. Yox, mən onu demirəm. İnsanların onların davası haqqında dediyi fikirlər. Bildi nə demək istəyirəm? Yəni insanlar bunlar düşünürlər ki, bəlkə də cəmaatda maraq yaradırlar, amma elə deyil. Yəni insanlar onlara yaxşı kimi baxmır. Yəni ucuz, cılız və bir növ çox üzr istəyirəm davalara. Bunu da dilə də gətirirlər. Mən bunun qulaq şahidi oldum və mən dedim ki, narahat olmayın, bu mesajı mütləq çatdıracağım. Çünki bilirsən, sabah Aşıq Mübariz ilə qonağımız olacaq. Bilmirdim. Sabahları buna aydınlıq gətirərik. Amma mən düşünürəm ki, mən bilməm, niyə belə bir qurma bir məsələyə oxşuyurdu. Eynən, mənə də elə görsəndi, bir qurma görsəndi. Çünki hər ikisinin reklama ehtiyacı var deyə düşünürəm. Manaf Ağayev niyə məncə müdaxilə edir? Sənin dostun Manaf Ağayev, belə deyim. Niyə məncə müdaxilə edir? Çünki Manaf Ağayev bilirsən ki, Pünhanla deyəsən yaxın dostluğu var. Bəlkə bu baxımından, o da inanıb bəlkə də ki, həqiqətən də aralarında söz söhbət var. Amma Manaf Ağayev bilirsən ki, hər zaman sülh tərəfdarıdır. Dostum da deyə demirəm, bir sənətçi olaraq həqiqətən də hər zaman hər kəsin yanında olub. Bəlkə də elə bilib ki, həqiqətən aralarında problem var. Niyə onu görməni təəccübləndin ki orada? Bilirsən, o görüntünü izlədim. Çox təəssüf ki, bizim hal-hazırda o görüntünü nümayiş etdirməyi bir əlimizdə imkanımız yoxdur. Biz bilmirdik bunu müzakirə edəcək ümumiyyətlə. Orada necə onlar girir? Manaf Ağayev oturub yuxarı başda. Bir tərəfdə Aşıq Mübariz. Pünhan da girir, gəlir, oturur. Yəni, bunlar nədir, dostlar, millət? Ay... necə deyək bunu, siz hansı illərdə qalmışsınız, necə deyək bunu, necə bir dilim fikrimizi ifadə eləyək ki, heç kəsin xətirinə dəyməsin. Biləsiniz ki, biz bunu qərrəz mövqeyindən, düşmənçilik mövqeyindən danışmırıq. Mən elə gəldi, hələ də mən 90-cı illərin bir videosuna baxıram, yəni elə bir təəssürat yarandı. Kaş ki, bu elə doğrudan da köhnə telefonlar var idi, köhnə Nokialar indi satılmır artıq. Auksiyona çıxardılar. Bulanlıq görsənirdi. Kaş telefonla çəkilərdi, elə bilərdi ilə 90-cı illərin videosudur. İsa, sənə bir söz deyim. Mən düşünürəm ki, son vaxtla fikir verirsən. Bax, elə bugün müzakirə etdiyimiz bir neçə mövzu var ki, onlar hamısı köhnənin mövzularıdır. Köhnələr olunan, köhnədən olunan hansısa bir fikir müzakirə yaradacaq biləcək bir mövzulardır. Yenilik yoxdur, insanlar beyin düşünmür. Yəni, düşünən beyin yoxdur mən deyə düşünən bu insanlarda. Sənətdəsənsə, sənin şov yaratmağa onsuz da ehtiyacın yoxdur. Sən şov yarada bilərsən, amma belə yox da, sənətinlə şov yarad. Yəni, sənətlə şov yaradın, məncə daha məqsul uyğun olar. Elə deyil mi, İsa? Məncə də, mən də sənlə razıyam, amma bir xəbər də var. Düşünürəm, gəl, onu da müzakirə edək. Əməkdar artist Elza Seyircahandan. Belə ki, Elza xanım deyir ki, bəzi meyxanaçılar bizim uşaqlarımızın dinlərini, imanlarını, tərbiyələrini pozurlar. Bu açıqlamanı Elza xanım Şəbnəmlə İç Üzü YouTube layihəsində dilə gətirib. Uzun müddətdir ki, meyxanaçılarla qalmaqal yaşayan sənətçi söz ustadlarının bostanını daş qalaq edib. Stat, onlar söz tapmayanda küçə sözlərinə əl atırlar. Vacib deyil ki, söz tapmırsansa, sus, küçə sözlərini, pis vərdişlərlə bağlı sözləri uşaqlara aşılayırlar. Heç hərflərimizi, sözlərimizi də düzgün tələffüz etmirlər. Bu sözləri Elza xanım deyib, nə düşünürsən? Əslində, bu mövzu haqqında, hətta bizim verişimizdə də sadəcə bayaqdan fikirləşirəm, hansı qonaq idi ki, övladlarını, bir neçə qonaqlar oldu ki, övladlarını belə meyxanaya qulaq asmağa icazə vermirlər. Xariqa xanım idi, yadındadır mənim. Xariqa xanım idi bir nəfər. Müğənilərdən də vardı kimi isə. Var idi. Sadəcə xatırlaya bilmirəm. Yəni, Elza xanımın onsuz da meyxana ilə bağlı, meyxanaçılarla bir davası olmuşdu, xatırlayırsansa.
Bəlkə də ona oradan nələrsə qalıb ki, Elza xanım belə bir fikir səsləndirib. Çünki Elza xanım bugünə qədər meyxana ilə bağlı hər hansı bir mənfi rəyini eşitməmişdim. Hətta meyxanaçılarla dostluğunu da görmüşəm. Yox, bəzi meyxanaçılara bildim. Yəni bəzi meyxanaçılar da demək ki, hələ də o şəxslərlə Elza xanımın davası qalıb. Çünki xatırlayırsansə, Rüfət Nasosun da bizim verilişimizdə qonaq olan zaman Elza xanımdan sual verəndə onun baxış bucağı, onun yanaşması, onun reaksiyası tamam fərqli idi. Bəlli məsələdir ki, hələ də ortalıqda Rüfət Nasos da vardı, Vüqar Əbulov da var idi. Onun davası o meyxanaçılarla olmuşdu. Hələ də qalıb demək ki, bu problem. Amma nə əzəbsə, çünki Elza xanım demişdi, məhkəməyə verəcəm onları. Mən düz elə başa düşdüm ki, Elza xanım biraz TikTok-a yönəlib. Mən belə başa düşdüm ki, ən çox o bir misal verir, deyir, uşaqlar pisi daha tez götürür. Yəni fikir versən, evdə uşaqların yanında 100 cür xoş söz danışırsan, bir dəfə bir pis kəlmə istifadə etsən, bir pis söz ağzından çıxsa, uşaq o sözü tez götürür və başlayır o sözü deməyə. Mən elə başa düşdüm ki, Elza xanım sosial şəbəkədə bu pis meyxanaların dəyişmələrin bəzi hissələri var. Məsələn, 40 saniyəli. Onları görüb. Onları görüb bu fikrə gəlib. Sən deyən ağlıma gəlmədi. Yox, mən ona inanmıram. Elza xanım elə bir sənətkardır ki, 30-cu gün TikTokda durub videolara baxmağa inanmıram. Amma bəlli məsələdir ki, Elza xanım yanaşması, yəni bu hər kəsə aiddir. Hər kəs başa düşür, daha doğrusu bilənlər bilir ki, Elza xanımın bir müddətindən qabaq Space telekanalında yayımlanan meyxana verilişində belə bir problem yaşanmışdı və hətta xatırlayırsansa Elza xanım elə ilk efir günümüzdə belə xatırlayırsansa qonağımız idisə Elza xanım. Bəli, əlbəttə. Və burada necə həmin o meyxanaçılara öz ürək sözlərini göndərdi, mesaj olaraq göndərdi. Qalmaqal yaşandı. Bəli, qalmaqal yaşandı və xeyli müzakirə yaratdı və Elza xanımın bugünkü bu açıqlaması da həmin o mövzunun davamı idi. Ki, davam etdirir və məncə hələ də sülh yoxdur, sülh olacağına inanmıram. Olsaydı əgər bugünə qədər olardı və Elza xanım belə bir açıqlama etməzdi. Başqa xəbərlər var mı isə, yoxsa? Başqa xəbərlər hələ ki yoxdur, yalan deməyim. Bu dəqiqə əlimdə belə bir xəbər yoxdur. Yeni xəbərlər. Xatirə İslam haqqında belə bir açıqlama var. Xatirə xanım özü deyib ki, deyirmiş ki, uşağına baxmır, müğənniliyə edir. Kim? Kim deyir? Kimsə deyib Xatirə xanım haqqında. Sənətçi bazarda bir kişinin ona şər atmasından danışıb. Şikayət şər? Yox, şər atıb. Bazarda. Təsəvvür elə, bazarda ona şər atıblar. Xatirə bazara gedib, Xatirəyə şər atıblar. Şər atıblar. Xalam bir dəfə bazarda gəzəndə görüb ki, bir kişi yanında balaca uşaq gəzir. Mənim haqqımda danışırmış ki, buna bax, uşağı atıb mənim üstümə efirdə oxuyur. Heç onda uşağım yox idi. Güya uşağım var, onun üstünə atmışam. Söhbətə bax, ha. Adama elə şər atırlar ki, hər tip insan var. Bazarda bütün satıcılara elə deyilmiş. O şəxs kimdirsə, yəqin məlkə də düşünürəm ki, normal insan deyilmiş də. Yəni, tanımadığı insan haqqında durub şərbətdən atsın və uşaq məsələsi biraz çox acınacaqlı durumdur deyərdim. Niyə belə bir şər atsın ki, cəmat? Tanımadığı insana. Mənə maraqsız gəldi bu xəbər, nə yalan deyim. Sənə ümumiyyətlə bugün bütün xəbərlər maraqsızdır. Yox, xəbər özü maraqsız idi. Gəl, xatirəni çox sevirik, əzizimizdir sözün əsl mənasında. Mən sənə marağını çəkəcə biləcək bir şey xəbər bilirəm. Bilirsənsə de, bilmirsənsə mən qonağı da vəzifəm. Elə qonağı demək istəyirdim, qonağımız gəlibdir buradadır. O zaman dəvət edək qonağımızı. Qonağımız əslində keçən il idi, yoxsa bu il idi? Keçən il, bir il öncə. Bir il öncə idi. Bir il öncə qonağımız oldu və onun gəlişi həqiqətən də sözün əsl mənasında şou yaratdı. Çünki onun hər dediyi açıqlama müzakirə olundu xəbər səhifələrində. Hətta o gəldi gedəndən sonra bir il davam etdi o müzakirələri. Bəli. Söhbət onun dediyi açıqlamalar var idi ki, bugün hələ nə açıqlamalar olacaq? Söhbət dostumuz şöhrətdən gedir. Şöhrət öz ifası ilə xəbərim vara gəlir. Gəlsin. Yuxusuz gecələr, səni öldürən düşüncələr. Axı mən olmayanda qədərim kimi hesab edəcəm. Hər gecə ağlayıb otağımda, sevmədiyim bir yatağımda. Mənim adımı sayaqlayacam, mənə xitab edəcəm. Əqrəblər boşuna dayandı mı, durub saat keçmir zaman, of, of, aman, aman.
olsun belə dünya, hər kəs yalan dolan. Keçmir zaman, of, of, aman, aman. Şəklimi saxlayacam, hər gecə hönkür-hönkür ağlayacam. Xatirələri var ağlayacam, hələ kitab edəcəm. Gözlərinin yaşını yerə əliyib, ruhunu xəyallarına bəliyib. Özünə özün elə zülm eləyib, hər an əzab edəcəm. Əqrəblər boşuna dayandı mı, durur saat. Keçmir zaman, of, of, aman, aman. Batsın belə dünya, hər kəs yalan olan. Keçmir zaman, of, of, aman, aman. Əqrəblər boşuna dayandı mı, durur saat. Keçmir zaman, of, of, aman, aman. Batsın belə dünya, hər kəs yalan duman. Keçmir zaman, of, of, aman, aman. Bravo, sabahınız sabahın xeyir olsun. Sabahınız xeyir, hoş gəlmişsiniz. Sabahınız xeyir, hoş gününüzə gələk, necəsiz? Yaxşı, siz necəsiz? Əla, sizi gördüm, əla oldu. Nə az, nə çox, biri bundan da bax görüşmüşdür. Ötən evdə idi. Qarşılıqlı sizdən ötürü. Qarşılıqlıdır. Aylardır əslində də, bir il deyil, bir neçə ay keçir. Hə də, yəni belə məntiqdən baxanda bir il. Keçən il idi, hə, keçən il idi, qonağımız idi, Şöhrət. Mahnıda deyirsiniz ki, vaxt keçmir, amma aslında vaxt həqiqətən də çox tez keçib gedir. Vallahi fərqindəyəm. O yaşlandığımızı vurmayaq da özümüzə. Mən kompleks var yaşlı qarşı. Kompleks deyil, mən elə o vaxtdan istəmərəm ki, daha yaşım çox olsun. Gəncliyin düşkünüyəm. Gənc vaxtı yaşın çox olmamı istəyirdiniz? Gəncliyimlə gözəl illəri xidmətdə keçdi. Bir gənclik yaşamamışam demək olar ki, 2020-ci ilin axırından gənclik yaşayıram. Ona görə də... İndi gənc olmaq istəyirsən? Təbii ki, qocalmaq istəmirəm, yaşlanmaq istəmirəm. Yaşamadığım uşaqlığım var da. Bu yaxınlarda Üzeyir Mehdizadi ilə gedib helikopter alıb sürdürdük. Valla. Yaxşı. Valla. Amma hələ uşaq olarkən belə ad günüm olanda mənim keyfim pozulurdu. İstəmirəm yaşımın üstündən yaş gəlsin. Elə belə də qalım. Gəncdə qalım. Uşaqlıqdan bəri ən çox arzuladığın və yaşaya bilmədiyin hansısa, baxın dedin helikopter uçurmuşsun. Başqa nə qalıb? Hansı ki onu eləmək istəyirsiniz, amma hələ ki cəsarət toplayıb eləyəmirsiniz. Mən uşaq olarkən müəyyən oyuncaqlarım var idi. Onlar hələ də qalıb. Mən onları göz bəbəyim kimi qoruduram. Evdə də o xüsusi bir yerdədir. İndi körpələr falan gedəndə evə buradan xüsusi tapışırıram ki, onlara toxunmasınlar. Mən yenisini alıb göndərərəm, amma uşaqlar onlara toxunmasınlar. Niyə onları bu qədər qoruyursan, əzizləyirsən? Nə xatırladır sənə? Çox deyil də, 2-3 dənə oyuncağım var. Nə xatırladır? Uşaqlığımdan qalan. Körpəliyimi xatırladır, uşaq vaxtlarımı xatırladır. Mən xatirələrə üstünlük verirəm də belə. Keçmişə nostalji yaşamağı xoşlayıram. Hərdən rayona, kəndə gedəndə oradan gəldiyim yerlərə baxıram. Keçmişi xatırlayıram da. Yaxşı bir şeydir. Bu yaxşı bir şeydir əslində, amma deyirlər bir tərəfdən pis şeydir. Niyə pis şeydir? Onsuz da xatirələrin hamısı əzab verir də, yaxşısı da pisi də. Heç vaxt pisliyini görmürsən. Yəni düşünün ki, elə xatirələr var ki, İsa, həqiqətən də Şöhrətin o dediyi şeylər məndə nə isə xatırlatdı. Çünki məndə də var o hisslər. Bəzən yol gedəndə belə uşaq vaxtı yaşadığım hansısa bir hadisələr gözümün qabağına gəlir. Yaxşı, pisi də gəlir, yaxşısı da gəlir və deyirəm ki, mən yenidən o anları yaşaya bilmək üçün nə edə bilərəm ki, yaşayım. Görüm, sadəcə gedim, bir anlıq qayıdım ora və baxım,
o qıraqdan bir fraqmanlar olur, oturursan, baxırsan öz həyatına. Bax, onu yaşamaq istəyərəm. Bəzən o məsələn də o bir yanlış bir fraza var bizim dilimizdə. Çanağını çıxıb tısbağa çanağını bəyənmir məsələsi var. Mən məmləkətimizi sevirəm. Məmləkətimizin insanlarını da sevirəm. Amma mühit inkişaf eləməyimiz üçün doğru bir coğrafya deyil. Mən elə o çanağı sevsəydim, orada da qalardım da, niyə çıxırdım ki? Yəni, məmləkətimizi burada yaşamaq, başqa məmləkətdə yaşamaq, oranı sevmirəm demək deyil. Biraz başqa bir prizmadan baxıram, amma motivasiya üçün çox böyük bir göstəricidir, çıxdığın yer. Geri motivasiya dediniz, bir şey dedim, o yada saxlayın. Çünki baxıram ki, o köhnələrə keçmişə qayıdan birisiniz. Keçmişə çox qayıtsaz, gələcəklə bağlı plan qura bilmərsiniz. O sizin vaxtınızı aparır. Ona görə də çalışın, keçmiş xatirələri azaldın, düşünməyin. Düşünsəz, sizin plan qurmağa inanç zamanınız olmayacaq. Və bu sizi depressiyaya qədər aparacaq. O situasiyadan asılıdır, düşdüyün situasiyadan asılıdır. Məsələn, evə girəndə, kəndə gedəndə istər-istəməz o istəmsizcəsində o xəyallar qurulur. Az-az gedin. Çalışdığım qədər. Elə, onsuz da işdə görə bizim çox vaxtımız olmur kəndə getməyə. Amma arada sırada gedirik, gedəndə də mütləq həmin xatirələr canlanır. Amma düzünü deyim, məsələn, məndə tamam fərqlidir. Mən adi, Allah hamının ölənlərinə rəhmət eləsin. Məni tanıyanlar bilir ki, nənəmə nə qədər bağlı olan bir insan idim. Biz ailəlikcə qəbr üstə gedəndə, yəni orada ancaq gülürük, ancaq nənəmlə bağlı xoş xatirələr yadımızı salırıq. Hətta telefonumda videoları, indi nə kimi var o gülməli videoları. Uşağın nəticələrini belə aparırıq oraki. Yəni, deyirik, gülürük, hamımızın xatirəsində ancaq xoş yadlarda qalıb, ancaq yəni, negativ olan nəsə varsa da orada bir kədərli. Əlbəttə, bu hər kəsdə var, olmaya bilməz. Amma bununla bağlı heç nə yada salmırıq. Ancaq müsbət, ancaq pozitiv. Mən indi deyirəm, özüm gülməyə gəlir. Yəni, doğum günlərdən, əyləncə günlərindən, yadda qalan ancaq pozitiv. Yəni, biz qəbirdə doğrudan deyirəm. Bax, hamımız deyirik, gülürük, onun xoş xatirələrini yada salırıq. İndi bir sual verim mən. Həmişə aparıcılar verməyəcək sual. Gəl bu sualı fasiləyəm. Amma yadıma salarsın. Qısa fasiləyə ayrılırıq, dərhal sonra birlikdəyik. Yadıma sal mütləq sual. Bəli, qısa bir aradan sonra yenidən studiyamızdayıq və bizə elində bu dəqiqə qoşulan tamaşaçıları bir daha salamlayırıq. Sabahınız xeyir olsun deyirik. Fasilədən öncə onu vurgulamaq istəyəm ki, Şöhrət bəy dedi ki, bəs sualım olacaq. Normalda bir sual verir, indi qonağımız gəlibsə. Mən sual verəcəm demişdim. Mənə mi? Yoxsa ümumi? Fərqi yoxdur da. Hansı bir istəsəz cavablandıra bilərsiniz. Mən təkəbbürlüdən Allaha sığınıram, amma yanlış anlamayın da. Olduğumuz mövqe sizin də, mənim də. Dost, digər adam. Fərqi yoxdur, ixtisasından asılı olmayaraq. İstər həkim, istər müğənni, istər biznesmen, hansı sahədə olursa olsun, mənə bir uğurlu adam göstərin ki, onun acınacaqlı keçmiş olmasın. O hamıda vardı. Yəni, acınacaqlı düşünürəm ki, hər kəsdə var. Yox, elə insanlar var ki, bəzən jackpotu da düşür, elə bir ailədə düşür ki... Mən papadan qalan mirası demirəm də, mən özü qazanmışım. Amma həqiqətən də sözündə həqiqət var. Özü qazanmış insan əlbəttə əziyyətlə keçməlidir. Hər uğurlu insanın, bu dəqiqə dünyada tanınan ulduzlar var ki, istər futbolçular olsun, istər aktyorlar olsun, keçmişinə baxsan, acınacaqlı durumdan gəliblər. Acınacaqlı durumdan da başqa çox çətin bir mərhələdən keçmişik. Mən xatırlayıram, mən Aynəs telekanalında işə başlayanda biz səhər saat 5 tamamda Aynəsdə olmalı idik. Yəni 4:30-da artıq Aynəsin maşını bizi evdən götürürdü və 4:30-da maşına minmək üçün artıq biz 3:30-da yuxudan dururduq hər gün. Bu illərlə davam edirdi. Cəmaət yatmağa hazırlaşanda bunlar oyanırmış. Necə? Cəmaət yatmağa hazırlaşanda siz oyanırsınız. Bəli, 3:30-da biz yuxudan dururduq, 4:30-da maşına minirdik. 5 tamamda artıq Aynəsin içində olmalıydıq. Əks halda gedən komanda kimlər idisə 6-7 nəfər adam var idi maşında. Onların hər biri izahat yazacaq və hər kəsin maaşından tutulacaqdı. Hər kəsin bir nəfərə görə. Elə bir rejim orada yaradılmışdı ki, 5 tamamda hamı oradaydı və 10 dəqiqəlik cəmi vaxt var idi ki, 2 saatin 10 dəqiqəsini ancaq qrim saçı düzəldirdilər ki, efirdə səliqəli görünəsən. Qalan o 1 saat 50 dəqiqəni ancaq efirə hazırlıq, xəbərləri oxumaq, sujetlərə baxmaq, aparıcılar sözlərini öncədən danışmaq. Yəni, illərlə bu belə davam edirdi. Yəni, baxırdılar ki, nə yaxşı saat 7-də efir başlayacaq deyənə. Biz elə gün olurdu ki, mən xatırlayıram, hətta
Flame Towers o vaxtları hələ heç istifadəyə verilməmişdi, tikilirdi. Biz Flame Towers'ın son mərhələsini göstərməli idik və gecə saat bu 12-dən sonra baş verdi. Ki ora biz ümumiyyətlə qalxa bilək, aparıcılar ora qalxa bilsin yuxarıdan, səhər süjet yayımlanmalı idi. Biz həmən gün ümumiyyətlə yata bilmədik. 12-də çəkiliş, gedən kimi də özün bilirsən, çəkiliş baş tutmur. Operator planı qurur, işıq falan. Sonra da düşdük ki, Flame Towers'ın işıqlarını tamam yandırmalıydılar. Biz Milli Məclisin qabağında dayanmalıydıq stand-up etməyə və binanın işığı tam yandırıb. Elə günlər olurdu, ümumiyyətlə yatmırdıq. Yəni o çətin mərhələdən kimlərsə baxır dedi, bunların işinə asandı, aparıcılar çıxdılar, 2 saatlik aparıcı elədilər, gəldilər. Necə müğənnilər üçün deyirlər, getdi mahnını oxudu, gəldi. Ümumiyyətlə, asant bir iş yoxdur və asant bir işin də bir özəlliyi yoxdur, onun dadı duzu yoxdur və çətinliklə gələn insan hər bir şeyi görür, hər həm bir... Həm olduğu postun qədrini bilir, bəli, eynən, bəli. Tam həm də razı. Digərlərini qiymətləndirməyə bacarır. Yəni biz özümüz hamımız, burada tamaşaçılar bəzən həqiqətən görə bilər ki, hə, bir gecə ilə ulduzu parladan bilmirlər ki, haradan necə gəlib, necə populyar olub, necə əziyyətlər çəkib, yəni bu çox önəmlidir. Hər kəs layiq olduğu həyatı yaşayır mı? Hər kəs layiq olduğu həyatı baxır kim necə hardan bilmirəm. Yəni layiq olduğu kimi həyatı yaşayanlar hər kəs özü düşünür ki, daha yüksəyinə layiqdir, daha yaxşısına layiqdir. Amma layiqdirmi? Əksəriyyət öz haqqında çox yüksək fikirdədir. Yəni elə insanlar tanıyırıq ki, dibin dibidir, amma özü haqqında çox yüksək fikirdədir. O təhlükəli insanlardan necə qorunmaq lazımdır? Yox, tək onlardan deyil ki, onsuz da qaçılmaz bir şeydir. O istədiyinə sənə əngəl ola bilər. Amma ehtiyatlı olmaq da bizim... Əngəl olmaq gücü var mı? Əlbəttə. Pisliyə eləmək nə var ki? Yəni, hər kəs nəsə bir şey istəsə... Pisliyə qarşı şöhrətin cavabı necə olur? Bir insan sizə pisliyə... Ben əminəm ki, sizə pisliyə eləyən yüzlərlə insan olub. Mən hətta yaxınlarda həyatımla üz-üzə gələcək bir durumlara düşmüşəm. Yaxınlarda? Biraz ucadan danışsaz olar mı? Mən yaxınlarda... Aha. 6-7 ayın məsələsidir. Ortada həyat qədər vacib məqamlar var idi. Yəni nə sosial şəbəkənin xəbəri var. Çox sayılı adamlar, ümumiyyətlə xəbəri yoxdur. Ən yaxın dostlarım bildi və məsələni çox qısa bir zamanda həll elədik. Nə idi məsələ? Məsələ əslində yenə də mərdiməzarçılıq. Həmkarların tərəfindən. Təbii ki, hə. Və zamanında o bir şeir var ya, əlimlə ağzına bal verdiklərim. Məsələ odur, elə adamın da ən zəif tərəflərini bilənlər elə yaxınlardır. Yəni, zaman gəlir, həmin yaxınlar düşmənə çevrilir. Sonra bu yaxınlarda olub bu əlbəttə, hadisə? Əlbəttə, maksimum hadisə bir il əvvəl başlayıb. Sonra da hətta... Xəbəriniz olmayıb? Xəbərim belə yox idi ki, mən nə qədər soyuq yanaşmağa çalışırdım, nə qədər oralıq deyiləm. Əlbəttə, biz susuruq ki, onlarla düşmənçilik aparmayaq. Məsələ biz ya qorxuruq, ya da çəkinirik deyil. Sadəcə istəmirəm də onlarla düşmənçilik aparım. Məsələ hətta inzibati dövlət binalarına qədər gedir, çıxır. Onsuz da ki, bizim ədalətli sistemlərimiz var. Daxili İşlər Nazirliyindən tutmuş bütün xidmət göstərən orqanlar. Ora qədər gedib çıxır. Təbii ki, hər şey yolundadır, hər şey qaydasındadır. Bu mediaya çıxmayıb. Yox, əstəfurullah, mən elə... Nə mövzusuydu belə, ucundan belə bir balaca? Mövzu, çox mövzular var. Məsələn, bizim propagandada belə bir şey var da. Necə ki, maşın, ev sənin mülkiyyətindir. Bizim mahallarımız da bizim əqli mülkiyyətdir. Yüz desinlər ki, məsələn, şöhrət pis yolun yolçusudur. Yəni, pis yol deyərkən biz təbii ki, narkotik vasitələrdən gedir söhbət. Keçmiş 7 illik komandir olaraq biz istəsək də buna icazə vermirdilər. Əgər ordu sıralarında narkotik vasitədən istifadə edən hərbi qulluqçu olarsa, o dərhal cəzalandırılır. Və mənim təbiətimdə elə bir şey yoxdur. İstəsələr 15 ildən əvvələ qədər də araşdıra bilərlər ki, kim hansı belə bir işlə məşğuldur. İçəridə ittiham olunmuşsa. Olsun, onsuz da yetərincə deyirlər də, nə qədər desinlər. Bunu da sadəcə bir misal var ya, soğan yeməmsən üçün niyə göynür də. Mən niyə narahat olum ki, onsuz da kim nə deyir desin. Məsələ qısa bir zamanda aydınlığını tapdı. Amma bu sosial şəbəkəyə yansıyacaq məsələ deyildi. Onsuz da onun da
padruqaları, qohumları, dostları falan hamısı təbii ki oradan bir ünvanımıza doğru yanlış bir söz. Düzgün anladım da sizin narkotik aludəkçisi olduğunuz haqda narkotik deyil. Bir şər atıblar sizə. Təbii ki, məsələ narkotik deyil, məsələ əqli mülkiyyətdir, məsələ içində bu da var, mən adam döymüşəm. Özdə, hətta belə deyil də, Qarabağ müharibəsinin iştirakçısını gətirib otuzdururlar önümdə ki, güya mən onu döymüşəm falan belə şey. Əcəb bir şeylərdir. Zaten orada sistemdə fəaliyyət göstərən çox-çox nüfuzlu, önəmli bir əməkdaş bu məsələyə artıq əl qoyandan sonra yəni, sadəcə gülümsüyürük ki, bu qədər də yox da. Məsələ hətta Daxili İşlər Nazirliyinə qədər gəlib çıxmışdı. Amma bu sosiallaşacaq məsələ deyil. Nə istərsə də bu, istərsə də digər adi bir mənim kimi məsələ anlaşılmazlığım olsa, bunu ne, tökün paylaşım ki, bu sosiallaşacaq bir şey deyil. Zaten oradan da mənə dəstək olan yoxdur sosialda. Maksimum insanlar Allah köməyin olsundan başqa bir şey eləməzdir. Həm də sevmirəm mən belə, şəxsi məsələləri qlobalaşdırmağı sevmirəm. Onda daha da problemlər olur, heç nə də öz əksini tapmıram. Yəni bu cür şərlə, böhtanla, güya adam döymüsünüz, güya pis vərdişlərə qurşanmısınız kimi bir şərlə qarşılaşdığınız halda çıxış yolu məcbur qalıb onda siz. Bunu yəni şəxsi... Mən ümumiyyətlə heç sığınmamışam da, çünki o qədər rahatam ki, desinlər. Bu bir il boyunca davam edib? Bir il boyunca davam edib, çox-çox önəmli bir dövlət binalarına qədər gedib çıxıb. Təbii, indi açıqlama vermirəm də, mən... Aydın məsələdir. Hə. Gedib çıxıb, amma məsələ həmin dəqiqədə bağlanıb. O qədər önəmsiz bir məsələ olduğunu fərqinə varıblar əməkdaşlar. Və bu həmkarınız olub? Həmkarlarım deyək də belə. Həmkarlarınız. Bu bir birlik olub ki, sizi... Nə etmişsiniz belə bir tikan olub batmışsınız bu həmkarlarınızla? Nə etmişsiniz ki? Bu bildiyimiz, tanıdığımız həmkarlardan, tanımış simalardır. Yox, çox da tanınmış deyil, ümumiyyətlə tanınmış deyil. Tanınmış mən deyil. Orada, amma tanıyırıq deməli. Amma mən bir şey deyim. İkinci Qarabağ müharibəsində əziyyət çəkən döyüşçülər, qazilər, veteranlar, biz arada sırada görüşürük, daim kontaktdayıq onlarla. Ehtiyac da yoxdur da, siz özünüz bilirsiniz ki, mən şəhid ailələrinin, qazilərin çalışan qədər xidmətində, xidmətindəyəm də, belə deyək də. Hamı sözsüz bu borcumuzdur, bunları qoyaq bir kənara. Mən buradan Gədəbəyin dağlarına maşın sürmüşəm, sırf onların bir dənə ad gündə iştirak eləmək üçün də. Bunu məni kimsə döyüb aparmayıb da, özüm sevə-sevə getmişəm. Və o qədər statuslu bir adamın, bilmirəm 20 manata görə, 30 manata görə elə bir hərəkət eləməyi artıq sırf həmin adamın özünü gözdən salır. Və bununla da bağlı nə qədər mənə zəng gəldi ki, qardaşların yanındadır. Belə. Məsələ ədalət olsun, məsələnin qərarını dövlət qoysun, Daxili İşlər Nazirliyi qoysun, hər şey yoluna düşəcək. Onlar da bizim qardaşlarımız yanımızdır. Mən düşünürəm ki, belə mövqeydə əgər sonda hər şey aydın məsələdir ki, sizin xeyriniz olacaq. İnsan o gün harada izlədim deyir, insan o zaman özündən əmindir ki, o vaxt ki, haqlıdır. Bəli. Yəni, haqlısansa, sən özüvə əminsən, güvənlisən. Məncə, bu məsələni əməlli başlı sonda nəticələnəndən sonra gündəmə gətirib, mən belə düşünürəm, sosial mediada bunu gündəmə gətirməliydiniz. Həmən insanların kimliyini, mən əminəm ki, bunu sizə edən, əminəm bunu bir çoxuna eləyir, tək sizə yox. Çünki içi kinli, içi nifrətlə, pislə dolu olan insanların bir düşmən qazan, onlar üçün düşmən, yəni durduq yerdə şöhrət uğurludur, uğurludursa düşmənimizdir. Elyar uğurludur, uğurludursa düşmənimizdir. Filan kəs qabağa gedir, yəni yəni ki, onlar ki, onlara nəsə etməli deyilsən ki, sırf sənə pis olsunlar. Onlar sadəcə uğurlu bir insanı görəndə artıq ona düşmən kəsilər. Məncə həmin insanların adlarını açıqlamalıydı elə vaxtında. Qoy hər kəs ölkə olaraq, insanlar, bütün cəmiyyət onların kim olduğunu tanışsın, tanısın və əminəm ki, bundan sonra sizin kimi bəlkə də bir neçə qurban çıxacaqdır ki, yəni ki, durduq yerdə həmşə insanlar həmşə el olur. Kimlərinsə bir qruplaşmanın qurbanına çevrilir. Çox heyif ki, adlar açıqlanmayıb, çox heyif ki, kimlikləri məlum çox deyil. Çox yaxın dostlarım bilir, mən bu, bilmirəm, səhv edirəm, bilmirəm, düz edirəm, amma təbiətində yoxdur ki, həyatımda baş verən hansısa bir ekstra hadisələri
yansıdım sosial şəbəkələrə. Yalnız mahnılarımı, konsertlərimi, işlərimi ora paylaşaram da. Düşünürəm ki, mənim nə ilə qarşılaşdığım tamaşaçılarım... Niyə şikayət etmədiniz? Yəni, bu qədər şəhərin qarşısında, bu qədər ittihamın qarşısında şikayət və təsəvvür etməsi... edin ki, onlar istəyinə hansısa yolla, şərlə, nə bilim, bir pis yollarla, hansısa... Nəysə nail olardılar və insanlar da, özdə bilirsiniz də, şər elə bir şeydir ki, daha çox yayılır və daha çox insanlar inanmaq istəyir ona, yalana. Bəlkə bu yayılaydı, bəlkə bu sizin nüfuzunuza bir xələl gətirəydi. İzləyici sayı azalardı. Yox, qazanc azalardı, nə ki izləyici sayı? İzləyici sayın azalmalı ya qazancın azalmalı deməkdir. Mən bir mövzuya toxunum. Kimsə məni, takdirdə, mən hələ subayam, 28 yaşım var. Ola bilər ki, bir sevgilim ola bilər. Ola bilər ki, münasibətin kateqoriyası önəmli deyil, nişanlım ola bilər. Ola bilər ki, heç bir ciddiyə getməyən münasibətdə olan bir fərqi yoxdur da, hansı kateqoriyada olur olsun. Bura mənim qorxacaq yerim deyil. Təbii ki, mentalitetə uyğun, təbii ki, bəzi sərhədlər var aşmamaq şərtindən davranışın. Məni kimsə buradan hədələyə bilməz. Elə lazım olsa birbaşa özüm Instagramdan paylaşaraq. Mənim qorxacaq yerim deyil. Amma şikayət eləmək üçün də gərək zaman ayırım, gərək mən işimi, gücmatımı bir gün... Nə şikayət, nə də sosial şəbəkəyə yansıyan bir şey. Amma görsəm ki, artıq çox narahat eləməyə başlayır bunun belə məsələlər. Artıq lazımı qaydada tədbirlər görülür. Yəni, onlar artıq şəxsi həyata belə müdaxilə edirdilər, belə başa düşdüm. Təbii ki, yanıma adi bunların niyyəti... Nüfuzumun yerlə bir olmağı. Bir dənə sual mənə maraqlıdır. Şöyrət, bu dediyiniz o şəxslər mütəmadi olaraq sizin yanınızda olan şəxslər olublar, yoxsa kənardan sizin uğurunuzu görüb, həzm etməyib, sizə qarşı belə yeri yersiz hərəkətlər, sizin nüfuzunuzu salacaq hərəkətlər edirlər? Yaxın olublar, yoxsa yox? Adam var ki, arada sırada görüşdüyüm adamdır. Görüşüb çörək kəsdiyin adamdır, yoxsa? Çörək kəsdiyim deməyək. Sadəcə studiyada göndərir, geç çay gətir, nə bilim, bu qədər nüfussuz, bu qədər hörmətsiz. Çaya göndərdiyin adam mı olub həmin aşağıda? Yəni, o münasibət olmayıbdır ki, biz onu yaxın hiss eləməmişik özümüzə də. Bu bir şey ki, bugünkü gün maddiyyət qarşılığında gəlib, kimdənsə yalan adamın üzrünə... Siz ona çay, get mənə çay gətir dediniz adam mı olub həmin aşağıda? Biri də o olubdur da. Oradakı hadisələri açıb izləyəcək qədər hər şey mükəmməldir bugün. Nəsə, boş verək, bunu çox danışmaya var. Məncə də bu mövzunu biz... Bunlar bu verilişə baxarlar, özlərini dəyərli hiss eləyirlər. Məncə də biz kifayət qədər bu mövzunu danışdıq. Bir mahnı alaq mı vaxtımız varsa, yoxsa olar, mahnı alaq, biz indi bir dənə mahnı alaq mövzunu dəyişək mahnı ilə keçək başqa mövzulara. Mənə gecələr göz yaşı tökdürür, gənc yaşımda elimi bükdürür, yenə xatirələr diz sökdürür, unuda bilmirəm sənli anları. Hələ öz huyumu özümə qazdıran, başımı aldadır, yolumu azdıran, mənə bir gecədə nələri yazdıran, yenə yazdıracaq dastanları. Axı bu nə hikmətdir, bu nə sirdir, bax ruhuna ruhum əsirdir, gəx yubanırdı, gəx tələsirdi, amma tapa bilmədi imkanları. Necə illərdi uşaq yaşdadı, bəzi adamlar var ən başdadı, sevgiləri, qayğıları başqadı, çalış itirmə həmin insanları. Səndən sonra dözülməz ağrılarım var, nə yanlışım, nə də doğrularım var, qərarsızam, nə edəcəyimi bilmirəm, dəli oluram, qəribə duyğularım. Səndən sonra dözülməz ağrılarım var, nə yanlışım, nə də doğrularım var, qərarsızam, nə edəcəyimi bilmirəm, dəli oluram, qəribə duyğularım var. Thank you.
yaşımı qurutmaram. Daha heç kəsi sevib avutmaram. Mənə deyirsən səni unutmaram. Elə çox görmüşəm unudanları. Sənə sonuncu mesajımı yazmışam. Hər gecə yuxularımda azmışam. Sonra yuxularımı xeyrə yozmuşam. Güyə tanımıram axı nadanları. Uzaq olmayaq aramızda qalsın. Bizdən işarə aramızda qalsın. Bütün olanlar aramızda qalsın. Hər kəsin olur nöqsanları. Hər səhərimə günəşim çətin doğur. Əvvəldən sən ətri bütün qoxur. İndi üstüm başım tütün qoxur. Ciyərimə çəkdim qətranları. Səndən sonra dözülməz ağrılarım var. Nə yanlışım, nə də doğrularım var. Qərarsızam, nə edəcəyimi bilmirəm. Dəli oluram, qəribə duyğularım. Səndən sonra dözülməz ağrılarım var. Nə yanlışım, nə də doğrularım var. Qərarsızam, nə edəcəyimi bilmirəm, dəli oluram, qəribə duyğularım var. Qəribə duyğularım mən var. Mən sözlərini, bu yeni mahnıdır mı? Bəli. Məncə elə bu hadisələrdən sonra yazılan bir mahnıdır. Mən sözlərini əvvəldən axıra kimi dinlədim. Özünüz yazmışsınız mı sözləri, yoxsa özünüz yazmışsınız? Sözlərini, mahnılarımı özüm yazmışam. Düzgün təxmin etdim ya yox? Bəli. Bəli, bu bütün... Səndən sonra, burada eşq əzabı yoxdur. Ümumiyyətlə, anladım, anladım burada. Eşqə yoxdur burada. Yoxdur mu bu başınıza gələnlərlə? Qətiyyən yox, mən başıma gələnləri yazsaydım... Amma bütün, çox oxşar oldu sözlər. Mövzudan danışandan sonra... Ümumiyyətlə, çox... mahnılara çalışdığım qədər belə şeylər yazıram ki, insanlar düşünsün, görəsən bu nə yaşıydı ki, belə yazır. Elə də deyirlər onsuz da. Ki, sən bu yaşında nə yaşamsan ki? Amma mən mahnılarındakı adam deyiləm. Belə bir şeyə inanırsınız mı yazdığınız? Çünki bir misal var, deyir, hansı sözlərdən istifadə edirsənsə, mütəmadi olaraq, gündəlik olaraq, yəni onun əksini alırsan. Sizin də mahnılarınız sizin gündə tədbirlərdəsiniz və gündə o sözləri oxuyursunuz da, o sözləri deyirsiniz mahnı ilə. Düşünmürsünüz mü dediyiniz sözlər cəlb eləyir hadisələri? Karma. Bəli. Baxın, bu evrimə göndərdiyim mesajdır. Mən psixologiya yaxınam, xüsusilə evrimə daha çox. Nə gözəl, cavab daha maraqlı olar. Mesaj göndərməyi bacarıram. Əgər bir ailə başçısı gəlib evdəkilərdən soruşur ki, problem zədə olmayıbdı ki, o demək deyil ki, o hər şeyin yaxşı olmağını istəyirdi. Verdiyi sualın içində elə problem var. Bəli. Bir də var, sual verəsən ki, hər şey qaydasındadır, hər şey yaxşıdır. Onun dili yoxdur, kainatdan söhbət gedir mesajların. Bəli. Onun dili yoxdur, bütün göndərdiyin mesajlar geri qayıda bilər mənə. Buna misal olaraq, məsələn, hər gün ölən aktyorlar var, obraz olaraq, rolunda oynadığı ssenariləri. Əgər o aktyor ona inanıb və ciddən də öləcəyini təsəvvür eləsəydi, böyük ehtimal ki, bədbəxt hadisələri çəkərdi. Mən mahnılarımdakı adam deyiləm, özüm də buna inandırmışam. Ora mənim müvəqqəti bir kiçik dünyamda girirəm, səhnədən çıxdım, oluram şöhrət. Orada şöhrət Həmmədovam da. Maraqlı yanaşmadı əslində. Təbii ki, mən oradakı mövzulardakı kimi olsaydım, gərək bütün gün ağlayardım. Mahnılarımın içində ağlaşma, hüzün, ayrılıq, bir gün sevgi. Əgər mahnılarım, mən onu yaşayıb yazıramsa, nə oldu? Hər gün sevib ayrılıram. Onda belə bir sual yanadır da. Əslində mahnılarda dediyiniz olan o şöhrət, mən o şöhrət deyiləm. Bəs əslində olan şöhrət kimdir? Əslində olan şöhrət hadisələrə mən kiçik şeylər əsəbləşdirir. Amma ekstra olan bir şeylər qətiyyən əsəbləşdirə bilməz. Bunlar sadəcə məni məcbur edir ki, doğru qərar verim. Yolda maşın sürərkən, trafikdə olaraq buna əsəbləşə bilərəm, bu kiçik bir şeydir. Bu mənə əsəbi insansan o göstərə bilər. Amma çox-çox ekstra bir hadisələrdə mən soyuqqanlı olmağı, doğru qərar verməyi tərcih edirəm. Bacarırsınızmı buna? Çox da mükəmməl bacarırım. Çünki keçmiş ixtisasım elə hərbi zabit, zadigan sözündən təhsilli, 5 il tam ali təhsil almışam. 7 il xidmət eləmişəm, bizə qərar verməyi öyrədiblərəm birinci. Mən bilirəm ki, qərarsız qalmaq pis qərar verməkdən pisdir. Pis də olsa qərar verirəm, amma qərarsız qalmamışam heç vaxt. Amma şöhrəti hər şey özündən tez çıxara bilmir. Çünki bayaq danışdığımız o mövzuda şöhrət özündən çıxmayıbsa, avtomobildə gedən zaman hansısa bir siqnal, hansısa bir səs özündən necə çıxara bilər? Bu belə yerlərdə də mən özündən çıxmıram. Yenə çalışdığım qədər soyuq davranmağa qarşı tərəf almayıram. Bəs nə çıxardır özünü şöhrəti, özündən nə çıxardır? Elə bir... O qədər yaxınıma buraxdığım insanlar ola bilər ki, onlara verdiyim belə deyək də ixtiyar ki, o mənim əsəblərimi poza bilsin. Belə münasibətim yerində, münasibətim elə də salam-sağolumuz olan adam,
Yelə tanış olan adam məni heç vaxt əsəbləşdirə bilməz. Hansı bir zərər yetirə bilərsin buna? Qətiyyən. Mənim ən pis tərəfim çox yaxınım olarsa, biraz səsimi tonunu qaldıra bilərəm. Yəni sizə pislik eləyən insana hansısa bir pisliklə cavab verməlisiniz deyirsiniz. Bax, mən bir şey deyim. Keçmişimdə yaşadığım o 7 illik hərb tarixi məni tam əksinə dəyişdirirdi. Bizim coğrafiyamız, bizim yaşadığımız mühit elə öyrətməmişdi bizi. Amma bizi qanımıza hopdu ki, effektiv qərar vermək, bizim qanımıza hopdu ki, hadisələrə doğru qərar vermək, təcili qərar vermək. Bu şeylər artıq, mən bundan əvvəl verilişlərdə olanda Polikin verilişində idi. Deyirdi ki, sən gərək hərbisi qız alarsan, düzləm, faraqat, səhərdə olsa. Şöyle, çox özür istəyirəm, fikrivi yadında saxla, özün yadında saxla, qısa fasilə, ayrılaq fasilədən dərhal sonra studiyamızdayıq. Zərurətdəmi çıxdın önümə Səndən sonra lənət oxuddum Keçən hər günümə İlim ilim itir gözlərimdən Buna dözmür ürək Görmürsəm mi nə haldayam Allah Ya Rəbbim eylə kömək Cəsarətin ya da qürurun səni edər mi xilas? Aldın üzümdəki gülüşü zalım, qalan qəmdi miras. Üstüm başım sən qoxurdu insan, indi sitəmdi libas. Mənə yaşatdığın yanına qalmayacaq, səndən alacam qisas. Əslində, deyərdim ki, bayaq verdiyim sualla bu üst-üstə düşdü. Mən qeyd etdim ki, bəs qisas alarsam da sənə edilən pisliklərə qarşı. Həqiqətən dediyi söz üst-üstə oturur ki, mən mahnılardakı şöhrət deyiləm. Bəli. Tam yerinə oturur. Valla, mahnılarımdakı adam olsaydım, gərək başqa şöhrət olardım. Elə daha gözəldir də. Həm də çox şeylərimi çalışdığım qədər tamaşaçılardan uzaq saxlayıram. Maraqlı gəlsin deyə. Məsələn, sürdüyüm maşın həmişə maraqlı olub.
harda, hansı məkanlarda otururam. Mən adı başqa ölkələrə gedəndə oradan paylaşım eləmirəm. Hətta bu qədər. Eiffel qüllasının yanında şəklim yoxdur. Dəfələrlə bu yaxınlarda Avropadaydıq. Heç oradan şəklim paylaşımım yoxdur. Bir də konsertdən bir şey paylaşmışam. Gəlmişəm. Çəkdirirsən paylaşmışam. Bunun səbəbi var mı? Xüsusi bir məqsəd var mı? Bunu niyə etmirsiniz? Əlin əliyə də planlı olaraq olan bir şeylər də var. Xarakterli belə şey olmadığı üçün. Mən efir otağından, rejissorlardan xərcləyirəm. Bir dənə söndürün oradan, qulağımıza gəlir səslər hamısı. Belə başa düşdüm ki, gedirsiniz, gəzirsiniz, sadəcə anı yaşayırsınız. Yəni onu əbədiləşdirmək, onu əbədiləşdirmək. Telefonum doludur. Hə, telefonda çəkdirirsiniz şəkil, amma paylaşmırsınız. Əlbəttə dostlarımla o qədər zarafatlarım var. Telefonum hələ keçsə, oradan çıxan görüntülər bir abırçılıqda belə deyək də. Təbii ki də indi o hər şey qaydasında olmaq şərtində. Orada olan zarafatlar, orada olan gecə yatan dostlarımızı yuxudan oyatmaq şəklimiz, görsələr deyərlər ki, biz bunu belə tanımırdıq da. Amma anı yaşamaq da bacarırıq. O ciddiliyi qorumaq istəyirsiniz belə başa düşdüm. Yəni o niyyət o da deyil ha. O da deyil. O da deyil. Bilmirəm niyə var. Mən vallahi gəlirəm evə, qayıdıram. Orda axtarıram, görüm harda yaxşı düşdüyüm bir şey var, ondan paylaşım elində. Görüm tapamıram, başını buraxıram. Önəmlidir. Amma adam var elə həmin dəqiqə orada çəkir, orada da paylaşır. Deyirəm, müğənnə var ki, bəzən hansısa bir məclisə və yaxud da bir konsert vermək üçün hansısa bir Avropa ölkəsinə gedəndə bir güllənə iki quş vururlar, eyni zamanda klip də çəkdirirlər. Sizdə belə bir adət var mı? Getmişsən, gəlmişəm, telefonla da olsa çəkdirmirəm. Mən var, yanımda rejissor dostum var idi. Tam yerinə düşərdi. Tam yerinə düşərdi. Varşavadan getdik Amsterdama, oradan qayıtdıq Almaniyaya. Özdə harda görməli yerlər var, Fransa, İtaliya, Yunanistan, Macaristan. Yaxın olar. Getmişəm hamısına. Qaydandan sonra Əliyağa ilə deyirəm, Dubaya da getdik. Deyirəm ki, Əliyağa, bura qədər gəlmişik, bir dənə görüntü çəkməliyik ki, sabah qaydanda kliplərin birində istifadə edək. Ağılsızlığımız deyil də, niyyətimiz o deyil. Bəs nə edirdiniz yəni? Ancaq gəzmişəm. Mən gəzməyə, megapolislərə baxmamışam. Şeyə, təbiət. Keçmiş tarix mənim diqqətimi çəkən belə şeylərdir. Ha, tarixi sevirsiniz. Yəni getdiniz ölkələrdən, sağ tarix xatirələr. Niyə bəs rejissor dostunuzdan getdiniz ora? İşimiz belə gətirmişdi. O kliplə bağlı deyildi getməyimiz. O ticarətlə məşğuldur həm ziyarət, həm ticarət məsələsi idi. Bir sualın var mı? Var aslında. Mövzu ilə bağlı. Yox, başqa sual. Başqa sual. Bu anda mən sual verim. Bir meyxanaya toxunmaq istəyirəm. Meyxana haqqında şöhrətin fikirləri. Meyxana haqqında mənim fikirlərim... Yəni, bugün meyxana niyə sual verir məsəlində? Çox müzakirə olunur, həm də tənqid olunur, tərbiyəni pozulur və s. pis vərdişlər falan. Sualımı bir ümumi açıqlamasını verdim ki, davamını da gətirəcəyim. Bugünkü meyxana haqqında fikirləriniz? Bugünkü meyxanaçılar haqqında fikirləri məladır, meyxanaçılar haqqında. Bunu həm münasibət zəmin yaradır, həm də onların qabiliyyəti. Tanıyıram axı, mən meyxanaçıların qabiliyyətini bilirəm ki, bunlar istəsələr narkotikdən yox da, sevgidən, dünyadan yaza bilərlər. Amma düşdükləri məclislər tələb eləyir ki, mənim adımı seç, özə deyirəm ki, starşı bıraqdı. O da məcburdur da, deyir ki, indi pul veribdir məsələn. Yanaşma təbii ki, fərqlidir də. Kim o qədər dərinliyini düşünmür. Məsələn, meyxanaçı var ki, ədəbiyyatın demək olar ki, ən vacib yerlərini bilir. Hətta təhlilinə mən bu yaxınlarda Baləli ilə bir məclisdə oturmuşdum. Ona sual verdim ki, əstağfurullah dedim, yanlış anlama, mənim niyyətim səni imtihan eləmək deyil. Sadəcə mənə maraqlıdır ki, sən bu şeiri necə təhlil edirsən, qəzəli necə təhlil edirsən. Ağıxan Abdullayev də Təbriz konsertində bunu oxuyubdur. Dağı tol əyirə qaşının üstə zülfü qara yeri, vuranda qibəti kübrada zülfü qara yeri. Quru yer üstə qədəm qoyma, minnətim çəkirəm, göz üstə qoy qədəmin, yar mahi parə yeri. Dağı tol əyirə qaşının üstə zülf də tellərini də zülflərini, əyirə qaşının üstündə dağıt yeri. Vuranda qibəti, yəni qeybət etsən kübrada, o dünyada zülfü qara yeri, zülfü qar qılıncına doğru yeri. Quru yer üstə qoyma qədəmlərini, buralarda gəzmə, minnətim çəkirəm. Gözümün üstünə qoy qədəmlərini, ey ay parçası, yarı mahi parə yeri. Kişinin oğlu nöqtə-nöqtə təhlil elədi. Amma özləri də deyir ki, bizim niyyətimiz gənclərin əxlaqını pozmaq deyil.
İndi bəzən elə olur ki, həmin mühitdə, həm də bu əvvəlcədən düşünülməmiş bir vəziyyətdir deyə biz kontrol eləmək biraz çətin olur. Ona görə də bu yayılır, gündəmdə bizi yaxşı qarşılamırlar bəzən. Mən özüm onun əleyhinəyəm. Çalışdığımız qədər gənclər yaxşı bir nümunəvi bir addım ataq ki, onlar da bəhrələnsinlər. Çox təəssüflər olsun ki, o qədər gözəl-gözəl şeylər danışan, o qədər yaxşı işlər görən ünlülər var. O gənclər onlara baxıb ibrət götürmür. İndi bir dənə meyxanasının narkotiklə bağlı dediyi şey, bu bunun tərbiyəsini daha çox pozur. Qulaq asırsın meyxanaya özün şəxsən? Yox, meyxanaya qulaq asmıram, amma meyxanası dostlarım var. Niyə qulaq asmırsın? Səbəb nədir? Yəni diqqətini seçən bir məqam mı? Səbəb musiqiçi olmağımdır. Mən səliqəli musiqiyə öyrəşmişəm. Orada ritmin normaldır da, yəni dedikləri yerdə həm düzgün akustikanlı olmamağı, əvvəldən planlaşdırılmamış bir kompozisiyanlı olmamağı, ahəng olmaması, qarmoniyanlı olmamağı, ritm hətta rüsunkasına qədər bu səliqəsiz musiqinin alınmasına gətirib çıxardır. Mən də özüm musiqiçi olduğum üçün, mən adi küçədə yeriyəndə addımlarımı simmetrik atan adamam ki, o qədər simmetriya xəstəsiyəm də. Stonsun da bir dağınıq bir şey olsun, bunu düzəldəcəm ki, burada hər şey qaydasında olsun. Hə. Buna görə də orada çirkli səslənmələr, qışqırmaq, bağırmaq, bu istər istəməz orada olan artıq mövzunun gözəlliyi gözümdə qalmayacaq. Onda belə bir məqam yaranır. Şöyrə, bax, hal-hazırda gənclərimiz, yeni nəsil cavan uşaqlardan söhbət gedir. Hamısı TikTokda baləli, yəni o tipli meyxanaçıların, onların meyxanalarını qulaq asırlar. Hətta avtomobildə belə, zamanında da var idi, amma zamanında belə deyil. O qədərcə deyildi. Amma indi tamam, yəni bu sizcə bu musiqinin bir növ, yəni siz bir musiqiçi olaraq qalmışsınız, getmişsiniz meyxanaya. Amma yeni nəsil onu hələ qavramır. Təbii ki, yeni nəsil hamısı musiqişünas ola bilməz ki. Mən anladıqlarımı onlar anlamaya bilər, ya da əksinə, onlar anladığını mən anlamaya bilərəm ki, adam var ki, burada olan disbalans onu rahat eləməyə bilər, o mövzunun gözəlliyinə baxar ki, şair gör burada nə deyib. Mən o heç mövzuya da gedib çıxa bilmirəm və heç vaxtda efirdən kimisə tənqid eləyəcək bir, ümumiyyətlə, tənqid eləmək özü bir təhlükəli bir şeydir. Hətta böyük bir məsuliyyət tələb edir. Mən həkimi tənqid edirəmsə, ən azı bir iynə vurmağı bacarmalıyam. Mən musiqisini tənqid edirəmsə də anlayışım olmalıdır. Do major nədir, bir not nədir, şeiriyyat nə, ahəng nədir, qoşma nədir, ədat. Bunları bilməliyəm də. O qardaş, əgər bunları bilmirəmsə də sadəcə fikir bildirə bilərəm. Bəyəndim ya da bəyənmədim. Bu qədərdir. Bəzən olur ki, baxırsan ki, heç nədən anlayışı yoxdur. Amma deyir, burada belə bir şey olsaydı daha başqa olardı da məsələn. Yağına bir mız qoymalı. Hətta onlar üçün barmağımın onu da qızıl elə deyəcək mən gümüş istəyirdim. Bu qədər önəmli deyil o şeylər. Amma o da xalqımızın balasıdır. Onun da evdə nişanlısı baxır, yoldaşı baxır, qızı baxır, oğlu baxır. Niyyətim əstəğfurullah aşağılamaq deyil. Sadəcə özüm tərəfindən öz mövqeyimi bildirirəm ki, mənim meyxanası dostlarım var və mən onların sənətinə görə onlara qiymət vermirəm də. Adamlıqlarına, insanlıqlarına görə qiymət verirəm. Meyxananın da bəzi məqamlarda o qədər gözəl sözləri, bir də ki, orada müşahiyyət yerində olanda olur ki, bəzən dəyişmirəm, hətta axıra qədər qulaq asıram sözlərə ki, görüm nə yazıblar. Bu mövzu ilə bağlı sual verəcəm, amma bir sponsor haqqında məlumat çatdırım. Verilişimizin sponsoru sizə inşaat sektorunda ölkənin ən nüfuzlu təmir tikinti şirkətlərindən biri olan Evin Az haqda məlumat vermək istəyirəm. Əgər mənzilinizin təmirə ehtiyacı varsa və ya yeni bağ evi, villa tikdirməyə arzusundasınızsa, peşəkarlardan ibarət komanda axtarırsınızsa, düşünmədən Evin Az şirkətinə müraciət edə bilərsiniz. Arzuladığınız dizaynda xəyal etdiyiniz mənzili Evin Az ən qısa zamanda təmir edib sizə təhvil verəcək. Evin Azın əsas məqsədi keyfiyyətli iş və müştəri məmnuniyyətidir. Hətta ən məşhur şou nümayəndələri belə evlərinin təmiri, bağlarının tikintisini Evin Az şirkətinə həvalə edirlər. Telefon nömrələri ulduz 78-76 şəhər telefonlarından bu qısa nömrəyə ödənişsiz zəng edə bilərsiniz. Bundan başqa evin.az internet portalına, yəni saytına daxil olmaqla satmaq istədiyiniz bir əmlak varsa və yaxud yeni əmlak almaq istəyirsinizsə, bu internet saytından həm sata bilərsiniz, həm də ala bilərsiniz. Sponsorumuza təşəkkür edirik. Niyə əslində bu sualı verdim? Çünki əməkdar artist Elza Seyidcahanın bir qalmaqallı fikri səslənib ki, bəzi meyxanaçılar bizim uşaqlarımızın dinini, imanını, tərbiyəsini pozur.
Yəni bu cür bir qalmaqallı fikir səsləndirib pis vərdişlərlə bağlı uşaqları aşılayırlar. Heç hərflərimizi, sözlərimizi də düzgün tələffüz etmirlər. Bax, sualımın əslində verməyi bu Elza xanımın fikirləri ilə bağlı idi. Elza xanıma buradan salam verir Elza xanımı. Sənətinə hörmətim var. Mən yəni Elza xanım fikir müdaxilə eləyə bilsəydi, o ixtiyarım olsaydı. Onun fikrinə hörmətlə yanaşdım, amma bu Meyxanaçılar Diksiya Akademiyası deyil ki. Meyxanaçıdan niyə düzgün qüsurlu nitki gözləyəsən ki? Sənin övladının qüsursuz nitki meyxanaçılar tərəfindən gəlmir ki. Bunun üçün çalışan nitki mərkəzləri var da, Diksiya Akademiyaları. Əgər nitki uşağın nitkində problem varsa da Diksiya Akademiyasına göndərək. Əgər uşağın əxlaqında problem varsa da valideynlər biraz narahat olsun. YouTube-un da, TikTok-un da onun da çarəsi var da, YouTube Kids var. Uşaq üçün olan YouTube-lar var. Ya da ki, bir ixtiyar sahibisən, al telefonunu, get dərsi oxu dinləndə. Bəlkə də mən uşaq sahibi deyiləm deyə belə bu qədər basit düşünürəm, amma görürəm də uşaqları, adi qardaşımın uşaqları, mən onlara yorulmuşam deməkdən ki, o telefonu alın onun əlindən. Onun lazımsız informasiyalar çıxır onun qabağına. Mən keçən verilişdə danışmışdım, bizim əhvalımızın pozulmağına, bu qədər aqressiv olmağımıza tələsirik. Hətta o qədər tələsirik ki, hüzur yerində sada baxırıq ki, biz çıxardıq. Diskomfort oluruq, amma əvvəllər belə deyildi. Bunu texnologiya da anlayıb, WhatsApp belə anlayıb, 2x var orada. Anlayıb ki, tələsirik, səsi artıq, o 2x-ə qoyublar ki, onsuz da tələsir bunlar da. Tez qulağasız. Hə, bunlara səbəb bilirsiniz nədir? Bunu hesab edirəm ki, duyğuların tez-tez dəyişməlidir. O vaxtı kənddə birinin inəyi bala verən kimi hamı xoşbəxt olurdu. Bir dənə bir səhər tezdən yuxudan oyandın, gördün ki, şad xəbərdir də, xoşbəxt oldun, amma sənin duyğun dəyişmir axı tez-tez. Heç nəyin qədri qiyməti bilmir, dəyəri qalmayıb. O vaxtı cəmatın bir 06-sı olardı, onu belə basırardılar üstünü, silərdilər, təmizləyərdilər, qıraqdan baxardılar. Bəli, İndi 200 minlik maşın günün altında yanır, heç kimin belə marağında deyil də. Heç nəyin dəyəri qalmayıbdı, agresiv olmuşuq. Kimdəsə də günah axtarırıq da. Baxırsınız, duyğuların dəyişməyi bizim beynimiz, mənim 28 yaşım var, 30 yaşlı adamlar, gənc adamlarıq da, orqanizması sağlam. Bizim beynimiz hər gün duyğularımızın dəyişməsini algılayacaq qədər mükəmməl deyil. Bir insanın duyğuları gündə 2 dəfə dəyişə bilər də, normalda 3 dəfə dəyişə bilər. Telefon əlimizdədir, bir dəfə baxırıq deprem, bir dəfə baxırıq Rusiyada baş verən hadisə, terror hadisəsi, bir dəfə baxırıq şəhid xəbəri gəlir, bir dəfə baxırıq ki, nəsə orada terror, burada bir dəfə baxırıq sevinirik, yaxşı məlumatdır, bir dəfə baxırıq əsəbləşirik belə. Duyğular nə qədər dəyişir? Adam əlbəttə kontrolsuz bir hisslərə gəlib çıxacaq da. Uşaqlar da həmçinin, hələ biz bunun altından qalxa bilmirik, uşaqlar nə eləyəcək? Düzgün psixoloji yanaşma burada çox önəmli bir şeydir. Və böyük ehtimal ki də meyxanaçılar bugün bəziləri gündəmdədir. Sırf gülləni ora vururlar ki, eynən. Oradan cavab bizə həmən gələcək də. Yəni susmadan cavab verə biləcəklər. Bu axı fərqlənən mövzudur. Mən əslində nəyi düşünürəm? Bu sizin fikriniz idi, qarışa bilmərik. Elza xanımın demək olar ki, tam əks fikirdəsiz də. Mən belə başa düşdüm. Çünki mən dediklərinizdən Elza xanımla mən razıyam, o tərəfindən razıyam. Narazısınız. Yox, razı olduğum tərəf odur ki, əxlaqını pozur deməyək. Əxlaqını pozur tərəfindən razıyam. Yəni bu tək uşaqlar üçün deyil də. Bir sənət adamı, bir böyük bir publikaya xitab edən bir sənətçi niyə narkotikdən oxusun ki? Onunla nə əla razıyam. Amma burada digər tərəflər var ki, bəlkə də mən özüm valideyn deyiləm deyə mən anlamıram ki, uşağa bu qədər yanaşmaq nə qədər adamı narahat eləyir. Məsələn, bugünə qədər orada TikTokda qabağımıza nə qədər dini videolar çıxır. Yəni, uşaq belə pozlandı ya da ki, o TikTokla bəhrələnəcəksə, elə o dini videolara baxsın, mömin olsun da. Amma siz gələnə qədər biz elə bir mövzu ilə müzakirələr edirdik. Fikir vermişsiniz, dediniz ki, evdə uşaqlar var da. Yəni, bizdə də evdə 2 dənə uşaq var. Biri 10, biri 7 yaşında. Yəni, təsadüfən ağızdan bir pis söz çıxsa, evdə hamı çalışır ki, evdə uşağın yanında xoşa gəlməz bir söz. Təsadüfən ağızdan bir söz çıxsa, uşaq birinci o sözü götürür və gün boyu o sözü əzbərləyir sanki. O yeni sözü. Pisə elə bil ki, sanki pisə bir maqnit kimi o pis sözü uşaq çəkir özünə. TikTokda mən də hardan izləyirəm. TikTokda ki, axşam uzanıram, yatana gedələr, qurtdalayıram. Görürəm bu, sırf o bəzi yeni yetmə uşaqlar var. Saçı belə döyməli və meyxananın altında tamam o belə konkret olaraq pis, xoşa gəlməz deyə. Yəni, hiss edirsən ki, bu
verdiş kimi yaradır yeni yetmələrdə. Onların altında bax o cür yeni yetmələr döyməli, saçı uzun, maykada belə bir təhər videolar çəkirlər, paylaşırlar və bəyənməsinə baxırsan 40 min, 60 min, milyonlarla baxış və bundan da o biri gənclər girirsən məsələn eyni mahnıya görürsən ki bir deyil, yüzlərlədir eyni tipdə bir də görürsən yeni yetmə çıxır qarşısına. Bəlkə də Elza xanım onu görür. Mən belə düşünürəm. Onu görüb. Bununla bağlı bir kiçik bir mövzuya toxunum. Mən kitab oxumağı çox xoşlayıram. Və hər zaman yeni bir kitabın axtarışındayım. Hansı janrda? Ən çox motivasiya janrı. Və Mark Twain'in bir kitabı var idi. Mövzunu bunu qoyub ona keçirəm məsələn. Bir şey deyim. Valideynlərin uşağın üstündə ümumiyyətlə uşağın müqəddəratı üçün valideyn böyük bir rol oynayır. Mən bir 13-14 yaşımda kənddən ayrılmış bir uşaq kimi məni bu qədər disiplinli öyrədən hərbi olubdu. Böyük ehtimal ki, hərbidə olmasaydım, başqa xarakterdə ola bilərdim. Belə düşünürəm. Kitabda belə bir şey yazılmışdı. Uşaq adətən görmüşük də, harada kriminal kişilər var, onların anası həmişə fağır olub. Yazıq arvat, elə oğlunun dərdini çəkib. Uşaq da bütün günü davada, orada, burada. Arvat da ölüb ölümdən qayıdıb orada. Bunun səbəbi, indi kitab, psixoloji kitabı belə izah edir ki, bu temperamentin flegmatik tiplərinə aiddir. Deyir ki, uşaq hələ balaca olarkən evin içində o yana bu yana qaçanda birdən yıxılır, başı dəyir, uşaq ağlamağa başlayır, anası tez gəlir sevgisindən uşağı qucaqlayır ki, akıllıcım, bura mənim balamı niyə ağlatdı falan, bizim indi loru yanaşmamızda. Uşaq da sakitləşir, elə bilir ki, anası stolu döydü, uşaq sakitləşdi, elə oradan ona bir impuls gəlir ki, mən canım acıyanda, ağrıyanda, pis olanda, ətraf aləmi vurub dağıtmaqla sakitləşə bilirəm. O impuls ona oradan gəlir. Bu, Rusun əsarətində olduğumuz zamanlardan bugünə qədər təzə doğulan uşağa kamaz alırlar, başını sürməyi. Qız uşaqlarına da kukla falan indidən tikməyi, arvadlıq eləməyi öyrənir də. O da böyüyür, şofer olur o birisi də. Yəni, amma başqa ölkələrdə, təbii ki, biz, əstəğfurullah, biz o qədər belə sistemə irad tutacaq qədər böyüməmişik. Amma özümüz üçün danışırıq da bunu da, bəzən görürük ki, amma məsələn, mən gələcəkdə valideyn olsam, mən övladım olsa ona paltar tikməyi yox da təhsil almağı öyrədəcəm. Bu mənim yanaşmamdır da. Yəni uşağın tərbiyəsini meyxanasılarda axtarmayacam. Ki, sən filan meyxanaya qulaq astın da belə tərbiyəsiz oldum. Biraz genimə bağlayaram, biraz öz diqqətsizliyimə bağlayaram ki, yoldaşıma deyərəm ki, sən hara baxırdın ki, bu məsələn belə bir şey oldu da. Yəni, belə meyxanadan narahatsın, sonra o meyxanaya baxmağa zəmin yaratma, telefonu vermə. Mən şöhrət çox mədəni sürətdə və ütülü sürətdə Elza xanım sizə bir cavablar verdi. Mən bunu belə başa düşürəm, düz deyin, şöhrət bunu çalışacaq. Çox istəyirəm, o əslində olan. Avtomobil sürələrini sürüşdürməyə çalışır. Elza xanımın eyni fikirdə olmamağım, Elza xanımla necə deyim, yanlış anlaşılmasın. Mənim ona böyük hörmətim var, sevirəm xanıma. Bizim dəyərli sənətkarımız. Yox, heç də yanlış anlaşılmaz. Sadəcə bəzi fikirləri ilə, çox gözəl anlaşılmaz. Bəzi fikirləri ilə razılaşmaya bilərəm də, bu da normaldır da. Yəqin ki, Elza xanım mənim bağışlayar. Deyirəm, bu təcrübəni keçmək üçün bir cəhdlər varmı bu? Övlad, uşaq, ailə? Mən nail ola bilmədiklərimi qismətə bağlamıram heç vaxt. Bilirəm ki, zamanı var hər şeyin. Əgər bugün həmin varlıqlara sahib deyiləm, həmin saydığımız şeylər məndə olmaması nə günahımdır, nə də geridə qalmışlığımdır. Ola bilər ki, indi zamanı deyil, başım kariyeraya qarışıb, işimə gücümə qarışıb, onun da zamanı var da. İnşallah 30-dan sonra düşünürəm ki, evlənmək barəsində qərar verim. 30-dan sonra. İsa, mən nə fikir vermişəm şöhrətdə? Bugün şöhrətlə, əvvəlki şöhrəti müqayisə eləyəndə bu motivasiya kitabları şöhrətə məli başını dəyişdirib. Həm danışıq baxımından, yanaşması, bir növ TikTokda da paylaşırlar. Müğənnilər var ki, məşğullar var ki, TikTok-a çalışırlar, sözlər deyirlər. Orada mənim hesabım var, amma girmirəm mən. TikTok-um yoxdur. Demək olar ki, yoxdur da. Amma adım var da, şöhrət var. Xoşunuza gəlir mi? Əvvəl ilişkilərdə dediyiniz bu TikTok-a mesaj olan söhbətlər, orada paylaşırsınız və ona baxın, zövq alasınız. Bəzən utanıram valla. Buna sözdür mən demişəm. Çünki bir ildən ilə mən dəyişirəm də. Keçən il dediyim sözlə indiki halım, bugün keçən ilki davranışıma baxanda olur ki, utanıram. Fikirləriniz mi dəyişir? Təbii ki, fikirlərim dəyişir. Hər zaman dəyişir fikirlərim. Niyə dəyişir, onu da bilmirəm. Amma heç vaxtda bugünə qədər hiss eləməmişəm ki, mən keçən il daha yaxşı idim, indi pis olmuşam.
get-gedə daha yaxşı. Dəyişən tək fikirlər deyil, yoxsa ətraf da dəyişir? Yox, ətrafım çalışdığım qədər dəyişməməyə çalışıram. Çünki mənim indi dost itirən vaxtım deyil. Bir də o ən sağlam kollektiv keçmişdən olan kollektivdir. Pis günlərin dostlarıdır. Gəl o pis günlərin dostlarının şərəfinə mən sizdən ifa alaq. Başlayalım. Sonra davam edirik. İndi peşmanam deyirsən nə faydası var gülüm Önəmli deyil ya sən ya mən sənə verdim zülüm Sənsiz olmur başa düş, sənsiz olmur əzizim Gəl qollarında ölüm, hardasam canım gözüm Qəlbinə viranələrdən qalmadım ki Mən sənə biganələrdən olmadım ki Sən mənə pərvanə mən şəm olmadım ki Mən gedib özgəyə həmdəm olmadım ki Qəlbinə viranələrdən qalmadım ki Mən sənə biganələrdən olmadım ki Pervane mən şəm olmadım ki Mən gedib özgəyə həmdəm olmadım ki Elə sevdim Çiçəklənən baharda güllər kimi Dalğalar dənizlər kimi Çağlayan göllər kimi O qədər darıxmışam Ot püskürür bədənim Bir damcı suya həsrət Səhralar çöllər kimi Qəlbinə viranələrdən qalmadım ki Mən sənə biganələrdən olmadım ki Sən mənə pərvanə mən şəm olmadım ki Mən gedib özgəyə həmdəm olmadım ki Qəlbinə viranələrdən qalmadım ki Mən sənə biganələrdən olmadım ki Sən mənə pərvanə mən şəm olmadım ki Mən gedib özgəyə həmdəm olmadım ki Bravo. Teşekkür ederim. Bu 10 milyonu keçdi desəm bu mahnı. Bəli. Ay maşallah. Bu mahnı 10 milyonu. Nə qədər vaxt? Ay maşallah. 5 ay olar. 5 aya 10 milyon. 5 ay olar. YouTube-da. Növbəti inşallah düşünürəm ki bu qədər uğurlu olacaq. Bəlkə də bundan da uğurlu olacaq. Bir layihəmiz gəlir. Layihəmiz gəlir. Bu Alma xanımla duetdi. Aha, uğurlu olsun. Ekskluziv açıqlamadır bu, deyəsən. Alma xanım digər verilişlərdə deyib, mən bilmirəm, deyəsən, ekskluzivdir, yalansı çıxaram. Uğurlu olsun, inşallah. Əslində uzun zamandır planlaşdırırdıq. Təqdimatı biz də edərsiniz. İnşallah, inşallah. Qoy, mahnımız çıxsın, gələr yalan. Alma xanıma da hal aldı, mən izləyirəm onun yaradıcılığını son illər. Sənətdə... Barmaq qədər sayla hörmət elədiyim adamlardan. Çox gözəl oxuyur. Barmaqla hörmət edəcəyim adamlardan biridir. Yəni sənət adamlarına hörmət etmirsiniz. Düzgün anladıqmı? Bilirəm. Barmaq qədər saylası adamlar var ki, hörmət edəyim. Az mı, çox mu saylası adamlar? Barmaq qədər hörmət edəcəyim insanlar var. Ekstra, yəni belə deyək də, mən biraz kənd uşağıyam da, mənim düşüncələrim biraz fərqlidir. Gərək o qədər məsuliyyətli olum ki, Mən bu camiyədən kiməsə bacı deyim. Amma Alma xanım o həmin yerdədir. Amma digərləri mənim çox qiymətli dostlarımdır.
hamısını dəstəkləyirəm. Bacım deyil. Bacım deyirlər amma. Amma xanımı biraz bacım qədər çox sevirəm. Nəyə görə? Çünki bəli. Mən alma xanımı tanıdığım üçün ona elə yanaşıram. Nəyə görə deyirəm? Çünki isə xatırlayırsanız bir mövzu yadıma düşdü. Adlarını açıqlamayacağam amma efirdə qeyrəti qeyrətimdir, namusu namusumdur deyə dostlar olub, yəni müğənnilərdən söhbət gedir. Sonra yenə araları dəyib düşmən oldu. Yəni ona görə biraz ağır cümlədir bu söz demək. Ümumiyyətlə radikal şeylər efirdə niyə danışılsın ki? Bax belə qeyrət mövzuları, belə şeylər niyə danışılsın ki? Onun bir danışanı vardı, onun bir danışanı var. Amma qeyrət olur. Qıcıqlandırıcı bir mövzudur. Adama baxıb deyirlər ki, gör kim, özü də bilir ha. Bilir ki, o nüfuzu yoxdur cəmiyyətdə. Bu da çox qeyrətdən danışır. Təbii tamaşaçılar əsəbləşəcək də. Ha, bunu da planlaşdı, planlı qoyurlar ki, qoy oradan cəmat reaksiya versin. Duetdən danışaq, təkib kimdən gəldi, necə baş verdi? Alma xanımla biz uzun zaman öncə planlaşdırmışdıq. Heydər Əliyev Sarayında Alma xanımın konserti olanda Öpüm Nəfəsindən mahnısını oxuduğu zaman Alma xanım düşdü səhnədən, biz birlikdə oxuduq həmin mahnını. Mən mahnının sahibiyəm deyə deyil. Mən o mahnıya verilən reaksiyanı gördüm, bütün zal fləşləri yandırıb, onunla bir yerdə mahnını səsləndirirdilər. Və bu mahnı Mustafa Cəcəliyini oxumuşam. Alma xanım öz konsertində sizin mahnını oxuyub. Bəli, mən özüm də orada fəxri qonağam. Mahnıya verilən reaksiyanı gördük. Axşam evə gələndə deyirik ki, bütün hamı bu mahnını bizdə eşitmək istəyirdi. Bəlkə elə çıxardıq. İndi bir 6-7 akustik layihə var, bir dənə duet var. Əməlli böyük bir layihələr var. Təbii ki, həm də səsimizin ahəngi tutur bir-birinə. Hə, 6-7 mahnının akustik qədər. Yəni, klip də olacaq 100%. Duet? Klip. Hamısı da çəkilir. Artıq çəkilib, hamısı hazırdır. İkisi üçü qalıbdır, montaj edir. Bu qədər işi necə saxlaya bilmişsiniz hamısını bir yerdə, heç bir ışıq üzü görməyib? Neçə müddətdir bu davam edir? Bir dəfə bizim rejissor ekibinin komandasının biri çəkib paylaşmışdı kadr arxasını. Onu həmin sildirdi ki, qoy sürpriz olsun da. Neçə iş də ard-arda gələcək? Yeddi iş ard-arda. Maraqlı, bax, mənə maraqlıdır. Həmişə duet oxuyanlar nəyə bölüşə bilmirlər? Kimin səhifəsində paylaşılacaq bu? Kimin YouTube səhifəsində paylaşılacaq? Onun saçının bir telinə qurban olsun. Önəmli deyil kimdə paylaşılacaq. Bizdə, yəni, belə eləyərik də maksimum. Biri səndə, biri məndə. Əgər Alma xanım desə ki, ver hamısını məndə paylaşaq. Amma sizin səhifəniz daha çox ondan baxışlıdır, həm pul gətirir. Bu aralar Alma xanımın 2 dənə mahnısı durmadan trend oldu. Bugün də birinci də Alma xanım. Bəli, mən Kvorp-dan baxıram, YouTube-un böyük bir alqoritmi var. O ölkələrin siyahısını verir və bunu şirkət özü qərara gəlibdir ki, belə bir sistem hazırlayayım. Tamaşaçıların ixtiyarına verib biz login parolsuz ora müdaxilə edə bilirik. Girə bilirik, görürük ki, hər ölkənin siyahısında kimin fake baxışları var, kimdə orijinal baxışları var, onu görəm. Hətta, buna baxmaq olur. Hansı saytdır? Kvorp. Kvorp. Bunu YouTube-un özü verdi tamaşaçıların ixtiyarına, bezdilər axıda. Mən Kvorp-dan baxıram ki, Alma xanım Azərbaycan üzrə trendi birinci növrəli təmsil edən adamdır bugün. Mənim üçün kimin kanalında verəcəyimiz barəsində hiç düşünməmişik deyə. Götürsün də öz kanalında. Sizin kanalda var saxta profillər yoxsa? Yox, kənardan müdaxilə ola bilər, amma mən həmişə bunun qarşısını almağa çalışmışam. Bəzən piratlar hücum edirlər gecə ilə. Məsələn, insanların 90%-də yuxuda olduğumuz zamanlar hücum edirlər. Bəli, bəli. Hal-hazırda hücumumuz fasiləyədir. Gəl fasiləyə hücum eləyək, sonra qayıdarıq. Bizim hələ ən ekstra mövzularımız fasiləyədir. Səni gəzdim, səni axtardım damla damla Səni kimsə əlbəz etmir, kimsə sən olmur, nə olar anla Kimlər gəlir, kimlər gedir, nə etsəm də yerin dolmur Yenə dolaşıb sənə gəlirəm, məndə alınmır hər adamla Get, dilim deyir, get, ürəyim deyir Getmə amandı, get Fikir vermə dediklərimə Hamısı yalandı, sus Bax,
bax gözlərimə doğru yalan orada görəcəm bax nə hallardayam çıxır canım xeyli zamandır gec dilimdə hir get ürəyim deyil getmə amandır gec fikir vermə dediklərimə hamısı yalandır sus bax gözlərimə doğru yalan orada görəcəm bax nə hallardayam çıxır canım xeyli zamandır ki yerin dolmadı məhvettin arzuları bizi öldürdün ay zalim nə səndən nə məndən nə də bu sevgidən əsər qalmadı get dilimdə hir get ürəyim deyir getmə amandır get fikir vermə dediklərimə hamısı yalandır sus bax gözlərimə doğru yalan orada görəcəm bax nə hallardayam çıxır canım xeyli zamandır get dilimdə hir get ürəyim deyil getmə amandır get fikir vermə dediklərimə hamısı yalandır sus bax gözlərimə doğru yalan orada görəcəm bax nə hallardayam çıxır canım xeyli zamandır Sen yeni mahallardan biridir, hə? Çox gözəl mahallıdır. Köhnədir bu. Get. Bir il olar, bir ildən də çox olar. Aha. Get. Əslində mənalı bir sözləri var bu mahallıda. Həyatında olub bu, get deyə bildiyin ki, çıx get artıq həyatından bəsdir. İstəmirəm səni görmək. Çox. Biz bunu, mən bunu danışsam, eşqə-meşqə bağlayacaqlar. Bu kişi dostlar ola bilər. Bu qadın da ola bilər. Eşqdən tanışmaq pis deyilmi? Pis deyil. Mən eşq əzabı çəkmirəm. Çəkməyi də özümə sığışdırmaram. Sığışdırmazsız. Hə, heç vaxt deməməyə çalışırıq. Amma bəzi mövzular var, orada heç vaxt deyə bilirik də rahatlıqla. Yəni eşq əzabı çəkmək deyəndə mənə görə mən özüm-özümə yazığım gələr ki, sən nə gündəsən eşq əzabı çəkirsən. O qədər çox böyük bir problemlər var, o qədər böyük bir dərdlər var ki, mənə görə bu dərd deyil. Eşq əzabı çəkməmişsiniz yəni? Bu günə qədər çəkməmişsiniz? Əzab çəkməmişəm, amma alınmayan münasibət olub, amma əzab çəkməmişəm. Alınmayan münasibətlərdən danışmışkən, bu yaxınlarda Natəvan xanım, Natəvan Həbibi qonağımız idi. Belə bir fikir səsləndirdi ki, sevginin müddəti var. Bir il, iki il, üç il, yəni müəyyən müddətdir.
Ondan sonra bu müddət bitir. Necə alt hər bir məhsul üstündə yazılır, istifadə müddəti bitmişdir. Yəni itinə müddəti bitmişdir. Yəni bu müddət bitir. Daha sonra bu münasibət artıq sevgidən keçir vərdişə, öyrəşməyə, hörmətə. Qatılıram hardasa. Razısınızmı bu fikirlə? Bilirəm ki, məsələn, sonsuz sevgi yalnız aləmlərin Rəbbinə məxsusdur, amma insanları sevmək bəzən onun bir kiçik səhvinə bağlıdır. Kiçik səhvə bağlıdır ki, onu sevməyə biləsən. Düz deyir də. İdeal insan var. Yox. Özümüz qarışıq. Yoxdur. Bir gün bizi də sevməyə bilərlər də, doğru. Bəlkə amma bu sevgidən, eşqdən gedir də. Məsələn, tamaşaçılar bizi eşq anlamında sevmir ki, buna ailə quracağam deyə sevmir ki. Mən əgər ailə quracağım adamı sevməkdən danışıramsa da, ola bilər ki, hardasa bir nöqsan eləyim, o xanım daha məni sevməsin. Amma çocuqlara xatir dözsün, otursun. Ya nə bilim, el aləm nə deyər deyə dözsün, otursun. Ya bəlkə də öyrəşib mənə bilir ki, nə olsun sevmirəm, amma bundan da yaxşısını tapa bilməyəcəm kimi düşünür. Elə bütün münasibətlərin başında sevgi dayanmır. Sevgi mənə görə bəlkə də ən sonda dayansın, əsas hörmət dayansın. Hətta ən sonda dayansın. Hörmət dayansın, mənə hörmət dayansın, hörmətdən arxada sevgi dayansın. Yəni hörmət bitsə, sevgi də bitəcək. Sevgi bitdiyi zamanlarda hörmət bitməyə bilir. Hətta pərdə çox mən önəmlidir. Pərdə götürülməlidir. Ən güclü his sevgidir. Sevgidir. Sevgi adamı kontroldan çıxardır. Çünki sevgi cinayətlər baş verir. Olduqca da təhlükəlidir. Olduqca da təhlükəlidir. Çox təhlükəli. Cinayətlər on... bilirəm sevgiyə görə, adam sevgilisinə görə gedir cinayət işləyir. Başa düşürəm. Olduqca da təhlükəlidir. İş adamları var onu kontrol etmək ki, müəllimlər var ki, işləri uğurlu olsun deyə münasibət qurubunda sevmirlər. Uzaq gəzirlər. Münasibətdən uzaq gəzirlər. Soyuyurlar. Çünki, çünki sevgi onları uzaqlaşdırır. Bax, belə bir şey deyim də, o baxır kimə? Məsələn, müğənni var ki, başı münasibətə qarışır, iş gücüyyətdən çıxır. Bəs onu deyirəm də? Hə, o bilir də, özünü, artıq özünü tanıraq adam gələk yerini bilər. O yerini bilən adamdır kimdirsə də. O yerini bilən adamdır. O bilir ki, mən bir dənə birini tapdım özümü, o qadağa qoyacaq ki, tamaşaçılarla şəkil çəkdirmirsən, efirə çıxmırsan, qısqanıram, camat qoşmursan, sür bunların davasına bak. Valla, o adam yerini bilən adamdır adamlar. Yəni cahildilər. Təbii ki, bu cahillikdir də. Bu zamanında bilmirsən kimlə evlənirsən də. Zamanında da. Bəli. Sən bəyən bilmirdin ki, mən müğənni. Özdəki bax, bir də ki, bəzən dünən axşam bir məclisdə idik. Dostlardan biri dedi ki, bu müğənnilərə də biraz qız vermək çətindir. Dedim, sizin minnətiniz olsun. İxtisas nə önəmlidir ki? Sizin ətrafınızda çox xanım olur da. Düşüncəyə bax. Niyə? Oyda bu düşüncə yox, bəyən mən taksi şoförü olsaydım, gecə saat 2-də mənim maşınıma xanım oturmayacaqdı. Belə daha çox şansım var ya kontakt olmağa. Bəli. Yenə mən həkim olsaydım, mənim xanım pasientim olmayacaqdı. Yəni ixtisas nə önəmlidir ki? Önəmli deyil, əsas insanın özüdür. Yəni, adam var ki, xəyanət eləməyə şansı var. Nə cavab verdi? Nə cavab verdim? Mən dedim, zarafat da təbii ki, bu mənim çox yaxın dostumdur. Zarafat dedim, sizin minnətiniz olsun ki, qarşınızdakı adam müğənnidir. Təbii ki, müğənnidən də müğənniyə fərq var. Müğənni var ki, pis insan sahədə pisdir. Əlbəttə, yəni bu kişi vəzifədə də, həkimlikdə də, polislikdə də adam pisdirsə də önəmli deyil, o müğənnidir, polislik fərq eləmir. Onun özündən asılıdır, xarakterindən asılıdır. Amma sadəcə müğənnilərin ifşa olunmaq şansı daha çoxdur. Üzdə olan adamdır ki, hamının diqqətini o çəkir də. Bu demək deyil ki, bu hamısı belədir. Mən hamısının adından danışmıram, mən öz adımdan danışmamış. Amma keçmişdə də olub da belə şeylər də. Sadəcə onların TikTok-u yox idi. Eynən. Telegramı yox idi. İfşa olunmurdular. Vallahi. Tolik ilə söhbət eləyirik bu sadəcə. Tolik belə kaş deyir o vaxtları deyir. Bu Instagram-da. Çəkilən telefonda. Bir sual verəcəm amma tam səhv istəyirəm cavab alım Şöhrət sizdən. Olur mu həyatında, yəni bu əslində dalmaz vaxtı hər bir kişinin başına gəlir. Bir xanımı bəyənəsiniz, xoşunuz gəlsin və şəxs ona yazasınız və yaxud da yaxınlaşasınız. Yox, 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 o qalib desin ki, niyə bunu mən, niyə şəxsən mən, bu qədər ətrafında qızlar var, ətrafın qızlarla doludur, niyə məni seçirsən və sən də həqiqətən həmin anda düşürsən ki, necə yəni sənə xoşum gəlir. Bunu sən eləyərsən, eləyər, hə, yanaşmağa baxır da, necə yanaşırsan da, durub kişilə yaxınlaşası deyiləm ki, ya da durub sosial şəbəkədən yazası deyiləm ki, salam xanım, sizdən xoşum gəlir. Elə deyil də. Amma ciddi münasibət üçün ola bilər ki, yaxınlar, qohumlar, anam, gəldimiz falan kimsə düşünə, buna bənzər hallar yaşamışam. Niyə mən? Mən hara, sən hara? Həmin anda cavabın nə olub? Cavabım o olubdur ki, bəyəndim də səni bəyəndim, necə yəni, niyə mən? Bu qədər bəsit də, niyə mən? İnanmır. İnanmıyordu ki, yox, ola bilməz. Onların da ömrü uzun getmir də.
çoxusu münasibəti saxlaya bilsin deyə özünü başqa cür aparır, bir zaman sonra özü olur. Onda da bəyənmədiyim xarakterlə ortaya çıxır. Əslində mən biraz normal xarakterim yoxdur münasibət barəsində. Nədir normal görə olmayan? Normal olmayan mənə görə normaldır, qarşı tərəfə görə normal deyil. Aha, hansıdır bunlar? Normal olmayan, mən paylaşmağı sevmirəm. Bu mənim qısqançılığım deyil, ha. Mən ona ixtiyar verirəm ki, azad olsun. Bir də baxıram ki, öz başına olub. Mən səmimiyyət yaradıram, bu şiddi eləyir. Belə münasibətlər olanda çalışdığım qədər uzaqlaşmağa çalışıram da. Və mən durub həmin adamlarını deyirəm ki, bir zamanlar buna zaman ayırım, dəyər verim, qiymət verim. Sonra da düşünmə onun haqqında pis danışım. Özüm-özüm əsk etmiş olaram da. Münasibət heç başlamamış tanıdığım üçün bitirirəm. Bunlara da daha ciddi düşünsəm, nə zaman ki 30-dan sonra düşünsəm. Əslində bəzən böyüklər deyirlər, abala 30-u yana kesirtmə, kesirtin evlənə bilməyəsən. Bax, o bilirsiniz niyədir? Niyə? O 30-dan sonra doğru qərar verir deyə evlənə bilmirəm. Ona görə, xarakterinə uyğun. Mən uşaq olanda, məsələn, ola bilər ki, qarşı tərəfi tanımaya bilərdim. Amma indi tanıdığım üçün biraz çətin olur da mənə. İndi də mənim ən qlobal problemlərimdən biri evlənməkdir, evdəkilərim falan. Bu, nə vaxt evlənəcək? Bir də bu da evlənsə hər canımız dincələrdir. Bunlar nə oynadacaq deyə mən gedim evlənim. Allah mamaya can sağlığı versin. Yəqin ki, hər həftə bir şəkillə. Çox olur, elə şeylər çox olur da. Gəlir ki. Doldurmuşlar deyə bunlarımı. İlk başda görünüş mü önəmlidir, şöhrət, yoxsa? Mən birinci gözəl, səmimi deyək də. Məsələn, heç bir kişi çirkin qıza aşıq olmur. O birinci onun gözəlliyinə aşıq olur. Sonra tanıyandan sonra artıq onun qərarıdır. Xasiyyətləri tutdu ya da tutmadı. Amma birinci gözəlliyi önəmlidir. Burdan bibimi salamlayıram. Bibimə dedim ki... Gözəllikdən danışmışdım, bibi yada düşdü. Hə, yox, elə söhbətdən danışmışdım. Deyirdim, bibimə dedim ki, bəs bir qız mənə tap görümdə, kimi tapmışdın, sən tap da dedim. Vurdu, gözünü çıxartdı. Qızın gəldi, çıxdı, 36 yaşı. Amma dedim, sən onu bibinin gözündə gördün. Dedim, ay bibi, hara getmişsən. Allah ömür versin. Allah, salamlayıram buradan onu da. Yəni, belə hadisələr də gülməli, belə hadisələr də yaşanır. Bunlar niyə belə tapırlar? Bilmirəm, bizdə də belə var. Mənə deyirsən, 38 yaşım var da. Neçə yaşında istəyirsən? Deyirəm də, 40 alıyordum da. Niyə özünüz tapırsınız? Niyə özünüz istədiyiniz insanı seçmirsiniz? Səbəb nədir? Niyə valideynlər evdəkilərə bıraxırsınız? Bugünkü gün mənim üçün mövzu bu deyil axı. Mən axtarışda deyiləm bugün. Mama da düzgündür, mamadır da, indi o birini bəyənib. Mənə göndərir ki, bəlkə bunu bu da bəyəndir. Həm də qismət deyilən bir şey var. Yox, mən nail ola bilmədikləri bir qismətə bağlamıram. Bağlamırsınız? Qətiyyən bağlamıram. Mənim arzularım yoxdur, mənim hədəflərim var. Sırf hərbçi beyni. Arzu qeyri-qətidir. Onda artıq ailə qurmağınızın yaşını beyninizdə qurmuşsunuz ki, bu yaşda ailə olacaq. Düşünürəm, ola bilər ki, bəlkə tez də ola bilər. Neçə yaş fikirləşir şöhrət? 30-dan sonra da, hələ çox 30... var. 30-dan sonra, yəni 31, 32, 33, 34, 32, 35... 32, 33 belə olar. 32, 33. Ya da 30-a qədər. Bilmirəm də, mənim elə yaşım çox deyil axı. Bayaq azadlıq söhbəti açıldı, azadlıq verirəm belə-belə. İnşallah ki, hər ikiniz də baysınız, inşallah evlənərsiniz. Evləndikdən sonra müəyyən sərhədlər olacaq ki, işə getmə, otur evdə mən... Yox, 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 elə şey... Qadağalar olacaq mı? Yenə də adamdan asılı da. Məsələn, adam var ki, niyyət. Məsələn, bəzi kişilər var, niyyəti odur ki, getsin bu orada iş yerində birini tapsın, o bütün enerjisini ona boşalsın, yoxsa axşam gəlib mənim ətimi yiyəcək. Ona görə icazə verir gedişdə. Bəzi qısqançılığından deyək ki, otur evdə. Mən buna fərqli yanaşıram da. Adam illərdir təhsil alıb, oxuyub ki, ərə getsin, ərə qoymasın, desin, otur evdə. Belə də olanda, onun həm işinə hörmət qoymamış kimi çıxıram. Mən özümü düşünürəm də, kimsə məni... Mən xaricdə olanda piyanonun ötürü darxan adamam. Mən maşından ötürü darxıram başqa ölkədə olanda. Gəlirəm, görürəm, sevinirəm. Doğmamı görürmüş kimi. Maşını görəndə? Maşını görəndə. Mən piyanonun ötürü darxıram, Allah şahidi. O qədər... hətta uzaq qalanda tez qaçmağa çalışıram. Gedim bir onun arxasına kesin bir piyanonum. Onun da piyanəsi bəlkə banki sektorudur. Yəni, hörmət qoymağa çalışıram. Amma bir şey var da, əgər mən desəm ki, oturacaqsan evdə işləməyəcəksən,
o demesin ki, yox istəyirəm. Yəni bir adamın varlığını istəməsinlər, bəli. Ağırlıq istəməsinlər. Hmm, çox maraqlıdır. Göçsün istəsin də, yəni nə olar ki, mənə də dəstək olmuş olar. Aha, dəstək olur. Əslində bir müsbət xarakter nədir ki, insan kim olduğunu, nə olduğunu münasibət rəsmiləşdirmədən öncə ortalığa qoyur. 100%. Çünki ən pis odur ki, biz bugün sosial verilişlərdə də görürük ki, bütün problemlərin yaşanmasına səbəb nişanlı olduğu ərəfədə kim olduğunu bilmir, amma ailə qurandan sonra kimliyi ortalığa çıxır ki, bu da problemlərə... Sərhət dediyimiz, məsələn, qadağa buydu ki, sən taksi ilə getməyəsin. Sənin üçün özəl sürücü ayarlanacaq, ondan gedib gələcəksən. Bir müddətdən sonra bezməyə başlayır. Məsələn, sən qardaşımın ya nəzarəti altında gedəcəksən, bazarlıq edib gələsən, məsələn də. Bu da bir müddətdən sonra bezməyə başlayır. Öz-özümə düşünürəm ki, bəzi adamlar var ki, sürücü ilə harasa getməyi arzulayır ki, belə bir həyatım olsun, eynən. Hələ bir hava atmağa, çəksin dostlarına. Var da, bak, hələ bir hava tərəfi var ha bunun. Sən nə də narazısan ki? Sənin illaki də Priusdan getməkdə niyyətin nədir? Məsələ şey deyil ha, status səviyyə deyil. Sən düşün ki, sənin ərin sənə qadağa qoyur ki, sənin üçün özəl şofer ayırmışam, o sənə aparsın, gətirsin də. Bunlar niyə bezirsən ki? Səni narahat eləyən nədir? Niyə sərbəst olmaq istəyirsən? Bəyən bu sərbəstlik deyil ki. Rahatlıqdır. Rahatlıqdır da. Yəni artıq bura qədər gəlməmiş mən adamı tanıyıram və özümü də göstərirəm ki, mən buyam, sabah bəli. Demə ki, mənə niyə belə rola girmişdin. Biz hal-hazırda qısa fasilə ayrılırıq, dərhal sonra birlikdəyik. Bəli, qısa bir aradan sonra yenidən studiyamızdayıq. Artıq verilişimizin son dəqiqələridir. Çünki 2 saatımız tamam olur. Həqiqətən vaxt necə tez gəlir. Biz də mən bir şeyə ətraf edim ki, burada olur hətta 2 qonağımız, 3 qonağımız olur. Verilişi bir də görsən dartmaq məcburiyyətində qalırıq. Yəni Elyar bilir, danışmırlar, mövzu getmir. Dayaz insanlar demək istəmirəm. Yəni danışan insanlar deyirlər, amma bugün veriliş bu 2 saat sözün əsirməsində necə getdi, necə keçdi, heç fərqinə varmadı. Tək başına bunu ötəliyindən gözəl yəni. Oldu. Mən sizə təşəkkür edirəm. Çox sağ olun dəvətiniz üçün, çox sağ olun dəstəyiniz üçün. Həmişə diqqətdəyəm, hiss edirəm dostlarımdan. Yaxşı ki, varsınız, həmişə də qulluğunuzdayam, xidmətinizdəyəm. Uğurlu olsun bütün layihələriniz. Təşəkkür edirik. Amma sevgidən danışırdıq bayaq, söhbətimiz yarım qaldı. İstəyərdim ki, bunu tamamlayaq. Sevgi anlayışından danışırdı. Amma bir dənə onu deyə bilərəm, tamamlayıb da qısa belə deyə bilərəm. Vaxtımız çox olur. Mənim sevgimi qazana biləcək, sevgimə sahib olacaq qadın bəxtəvərdir. Bəxtəvərdir. Altından da xətt çəkirəm. Valla, mən xoşbəxt eləməyə bacarıram. Yəni, burada pul, mal, sevgini yoxsa... ola bilər. Belə, dildə səni sevirəm falan belə şeylər təbiətində yoxdur. O aşkım, cicim, bacım belə şeylər yoxdur məndə. Amma hər kəs amma məncə dünyanı ayağının altına sərən kişi səni sevirəm deməsə də olar. Amma xanımlar diqqəti sevirlər. Diqqəti sevir, diqqət eləyirəm də. Nəsə bir şey gözə yuxudan oyadıb mənə onu harasa aparıram, xaricə aparıram, gəzdirirəm. Xoş sözlə ki, hə, nəsə də indi maşın alıram, tutaq ki bahalı hədiyyələr göndərirəm. İndi o da ekstra zaman ola bilər ki, bəlkə canı sıxılar ya bir Allah uzaq eləsin, xəstə olar. Ekstra bir halda ölüm qalım məsələsidir. O səni sevirəm sözü o həyatı boyu eşitmir, bu ona dərman olar. Yoxsa hər gecə yatanda səni sevirəm, səhər oyanı səni sevirəm, sözün dəyəri də qalmır. Mən şair adamam, mən bilirəm harda nə demək lazımdır. Bu sözlər şöhrətin mamasının WhatsApp-ında olacaq. Statusunda. O da harda pis düşdüyüm şəkillər var onu paylaşır. Biz sizə təşəkkür edirik gəldiyiniz üçün. Biz izləyən tamaşaçılara təşəkkür edirik. Gedirik, bugün də gedirik, amma sabah eyni vaxtda görüşmək ümidi ilə deyirik. Sağ olun. Sağ olun, salamat qalın. Xəbərin var verilişinə Evin Az'ın sponsorluğu ilə baxdınız.